Fəryadın taleyi hamını təsirləndirdi. Ata övladının üzünü görmədi. Onun gözünü kim kör etdi? Ailənin düşməni kimdir? Bu şəxs ortaya çıxacaqmı? Xoş gördük hər birinizi. Bizimlə sən efirdədir və dünən çox böyük müzakirələrimiz oldu, bilirsiniz. Hal-hazırda Fəryad yanımızdadır, Nigar xanım yanımızdadır və onların problemi dünən bizi o qədər təsirləndirdi ki, çox zənglər gəldi. Dünən bu studiyaya olmayan qədər zəng gəldi. Hər bir yerdən, dünyanın hər yerindən, istər itkinlərimizlə bağlı, istər Fəryadla bağlı, istər Məmmədlə bağlı. Bugün Məmmədin bacısı da studiyamızda olacaq. Dost doğma bacısı, ata bir, ana bir bacısı. Eldəniz Zeynalovun qızı, mərhum sənətkarın qızı da studiyamızda olacaq. Və daha bir böyük sənətkarımız studiyaya gəlir bugün. Kimdir, səbəb nədir, məhz onu Məmmədlə bağlayan nədir və nə üçün o studiyamıza gələcək? Birazdan bütün bunların hamısını ətraflı biləcəksiniz. Ekrana yaxın əyləşin, nələrin baş verdiyinin şahidi olacaqsınız bugün studiyamızda. Odur ki, diqqətlə izləyin, diqqətlə izləyin. Çox vacib məqamlar var, onları da sizə açıqlayacaq. Bizimlə sən başladı. Fəryadla bağlı qaynar xəttə ismarıc gəldi. Bizə çox zənglər gəlir. Hədsiz dərəcədə zənglər və mesajlar gəlir. Onu yazan kimdir? Həmin şəxs Fəryad haqda nə bilir? Bir nömrədən durmadan bütün bu şeyləri bilən bir insan kimi hər şey yazılır. O Fəryadı nədə qınadı? Birazdan bizimlə səndə. Məşhur bir sənətçinin evi qarət olundu. Varı, yoxu, qırı, qızılı, hər nəyi var idisə, evinə döndüyü zaman gəldi, evində heç nəyini tapmadı. Tapmadı və çox məyus oldu. Təbii ki, kim məyus olmaz ki? Və başına gələnlərin hamısını bizimlə sənə danışdı. Çox tanınan bir insanın evinə girən oğrular evində nəyi var idisə, hər şeyi yığdı apardı. Bütün bunların hamısını birazdan biləcəksiniz. Səbəb nədir görəsən? Ona qarşı törədilən bir qəsddirmi? Yoxsa bu nədir? Nə üçün? Məhz o sənətkarın evi qarət olundu. Qırqızılları, əşyaları, varı, yoxu, nəyi var idisə. Və bundan sonra həmin sənətkarın anası insult keçirtdi. Xəstəxanaya yatırıldı. Və indiyənə qədər də bu ağır şokun altından çıxa bilmirlər. Kim etdi bütün bunların hamısını? Eldəniz Zeynalovun gəlini danışacaq. Şok faktlar açıqlanacaq. İradə xanım kimi ittiham edəcək? Hər şeyi onun öz dilindən eşidəcəksiniz. Az sonra bizimlə səndə. Və ekspertlərimizi təqdim edeyim sizə. Bugünkü mövzularımızda iştirak edən ekspertlərimiz Respublikanın əməkdar mədəniyyət işçisi publisist Mükafat Abbasov. Xoş gəlmişsiniz. Respublikanın əməkdar artisti, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktrisası İradə Ağasıbəyli. Gözəl sənətkarımız. Logos Psixoloji və Nitq İnkişafı Mərkəzinin həkim psixoterapevti Elmir Əkbər. Elmir bəy, çoxdandır yoxsunuz. Nə məsələdir sizi? Arxa plana atıblar deyəsən, nədir, nə olur? Yox, mən Viyanada, Avstriyadakı təhsilim uzun müddətlidir. Modullara görə arada sırada gedib burada mühazirə dinləyib gəlmək. Viyanada çox sevirəm mən. Həqiqətən 2-3 dəfə orada olmuşam və doğrudan da əsrarəngiz bir yerdir, gözəl bir yerdir. Nə gözəl, nə gözəl ki, gedib öyrənib gəlirsiniz. Fəryad studiyamızdadır. Fəryadla bağlı yəqin ki, hər kəs bilir. Dünən də burada müzakirə elədik. Dünən də burada danışdıq. Fəryadın toy günü Fəryada məktub gəlir, ədəbsiz sözlər yazılır, təhqir edilir, şəxsiyyəti alçaldılır.
Daha sonra bu məktublar toyundan çıxıb evinə gəldiyi gün an elə orada darvazanın altında həyətindən tapılır. Daha sonra bu məktub yağışı başlayır davam eləməyə. Məktub gəlir, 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 təhqir edici, təhdid edici, söyüşlər dolu. Məktublar gəlir və nəhayət hirsi soyumayan insanlar fevral ayının 3-ü toyundan 6 ay sonra övladının 5 aylığında hələ dünyaya gəlmədiyi zaman gəlir qapıya fəryadı çağırır, üzünə turşunu atır, gözünü yandırır, bir gözü tamamilə çıxır, digər gözü isə dünya ışığına həsrət qalır, yalnız ışığı hiss eləyir. Bu qədər amansız addımı atan insan kimdir? Və nə üçün bu qədər addımı atan insanı? Nə əcəb ki, bu ailə hələ ki onu tanımır. Yəni, öz düşmanınızı tanımırsınızmı? Kim eləyə bilər? Kimdən şübhələnirsiniz? Kim var ki, sizin hədəfiniz? Ki, bəli, bax, bu insan bu addımı ata bilər bizə qarşı. Nigar xanım, götürün mikrofonu zəhmət olmasa. Hər birinizdə var. Fəryada da verin mikrofonu. Nigar xanım, siz də alın mikrofonu. Onu verin Fəryada. Nigar xanım, buyurun. Axşamınız xeyir olsun. İndiyə kimi valla bizim heç bir düşmənimiz olmayıb. Hələ mənim 57-58 yaşım var. Mən hələ darvazamıza bir adam döyüb, bizim nə rahat eləyən oldum. Nə uşaqlarım haqqında, nə özüm haqqında ki, kimsə mənə ziyan verici, ya savaşsın, ya düşmənçilik olsun keçmişdə, kimisə. Heç bir vaxt, heç bir işimiz, pis işimiz olmayıb. Yəni, heç kimdən də şübhələnməmişəm ki, hələ mən indiyə kimi, mən uşaqlarıma qarşı, özümə qarşı, mən yoldaşım rəhmətə gedib, yoldaşım yoxdur. Mən o evdə 11 il tək yaşamışam. Heç kimdən qalmamışam. Tək axşamlar darvazamdan vurub təkcə yaşamışam. Yoldaşınız adam, rəhmətə gedib. Bəli, gedib yoldaşım. Fəryadın atası sizin birinci həyat yoldaşınızdır. Bəli. İlk dəfə ailə həyatı qurmuşsunuz onunla. Bəli. Amma siz Fəryadın atasının ikinci həyat yoldaşısınız. Yox. Fəryadın atasının birinci həyat yoldaşı. Aha. İkinci həyat yoldaşım rəhmətə gedib. Sizin ikinci həyat yoldaşınız bəli, rəhmətə gedib. Bəli. Fəryadın atasından sonra ailə həyatı qurmuşsunuz. Bəli, ailə həyatı qurmuşum. Aha. Gün başa düşün, təbii ki, sizin dərdiniz, faciəniz böyükdür və burada hamı sizə həmdərddir. Amma belə mən bunu eşitdim, söhbəti mənə biraz qeyri-inandırıcı gəlir ki, bu qədər bu hadisə ciddi bir hadisə olar. Ancaq necə, yəni siz heç kimdən ehtimal eləmirsiniz və bu axı davamlı təhdidlər olub, təhqirlər olub. Baxın, baxın, Fəryad, toy eləyirsən restoranda. Fəryad toy eləyir restoranda. Toya qədər bu təhdidlər var idi mi sənə qarşı, yoxsa yox idi? Toy axşamı olub. Toya qədər var idi mi? Mikrofona danışın sən. Toya qədər yox. Toya qədər heç kim səni təhqir etmirdi. Xeyr. Mesaj göndərmirdi. Xeyr. Məktub yazmırdı. Toy olan günü bu hadisələr baş verdi. Toy olan günündən qabaq da. Nə? Elə bil ki, söz-söhbətlər oldu. Hansı söz-söhbətlər və kimlə? Qonşularla. Öz qonşularınız idi, yoxsa ailə qurduğunuz xanımın qonşuları? Yox, xanım bizim rayonlarından. Mikrofona danışın, xahiş edirəm. Xanımın onun evləndiyi qız bizim baxın, rayonlarından. Baxın, adam evlənir, evlənir. Bu qızı nə vaxtdan tanıyırdın sən, Fəryad? Bax, bu qızı sən nə vaxtdan tanıyırdın? Haradasa 3-4 il idi. 3-4 ildir tanıyırsan. 3-4 ildə tanıdığından sonra bu qıza nişan getdin, elçi getdin mi, yoxsa elə belə getdin, götürdün, gəldin? Xeyr. El adəti ilə. El adəti ilə. Nigar xanım bura bir elçiliyə getdi mi? Bəli, getdi. Getdiniz, dədə-baba qaydası ilə aldınız? Bəli, aldım. Aldığınız gündən mi başladı bu problemlər, yoxsa? Aldığımız günü, evlənən günündən. Evlənən günündən. Bəs yaxşı, evlənən gününə qədər olan söz-söhbətlər kimdən idi? Evlənən günündən söz-söhbət heç bir adam, məsələn, sizi narahat eləməmişdi ona qədər. Amma söylür ki, qonşular. Qonşu... Bizimlə qala bir qonşu, toy axşamı, uşaqlar yığışırlar toy axşamı. Bəli, ciyər axşamı deyil. Ay, sağ ol, o axşamında. Bizimlə qala bir olan qonşu, baxın, bunu narahat eləmişdi. O heç biz bilməmişdi, elə orada nə toy demişdi axşamında. Sənə? O deyir ki, qonşular. Yəni, ehtimaldır. O, yəni, o mənim elə bir ki, şübhəmdir da. Şübhən başqa bir şeydir. Sənə nə dedi, narahat elədi, nə dedi sənə? Mən toy günü o oğlan toyda şüşələr zadı sındırdı.
restoran şölərini. Aha. Niyə? Səbəbini bilmirəm. Aha. Mən onu... Mən bir dənə şey deyim, Zahir. Biz qoy orasını desin, Mükafat bəy, gəl. Yox, yox, qoy, aydın olsun bizə. Niyə şüşələri sındırdı ki? İçmişdi ona görə. Mən onu çıxartdım çölə, başladı ağlamağa. Aha. Ağladı, dedim ki, nə olub? Niyə belə edirsən? Dedi ki, evdə sənə nəsə dəqiq demədi. Sonra... Nə demədi? Dəqiq demədi. Aha. Ki, nə məsələdir? Ancaq dedi, axşam evdə bu üzə keçmək istəyirdilər. Toy axşamını dağıtmaq istəyirdilər. Niyə? Yenə deyirəm, onu ki, o halda deyildi ki, onlar desin. O ayıq olanda, o soruşdu. Ayılanda soruşdun mu ki, nəyə görə belə eləmək istəyirdin? Demədi, demədi. Ki, məsələ nə idi, necə idi. Aha. Qapının ağzında mən ondan soruşdum. Ki, deməli, bir saniyə. Toy olmamışdan, toy günü bu gəlir, restoranın şüşələrini sındırır. Aha, toy sındırır. Axşamı evinizə gəldiyiniz zaman, toydan çıxıb evə gəldiyiniz zaman, yoxsa gəldiyiniz... Bir gün qabaq. Bir gün qabaq. Bir gün qabaq toy axşamı günü bunlar mənə dedi ki, belə bir şeylər var idi. Bu, mən, yəni, necə başlayalım sizə? Toy axşamı günü olanlar evdə olub. Bu dedi ki, mən evdə dedim ki, etməyin, eləməyin, lazım deyil, nigar bilmir. Qardaş, sən çox mücərrət danışırsan, etməyin, eləməyin nə deməkdir? Qonşuların sənin evinə hücum mu çəkirdi toy axşamı? Çəkmək istəyirmiş. Niyə? Onu mən hardan bilim, mən onu bilmirəm. Yaxşı, çəkmək istəyirmişi kimsi, kimdən öyrəndin sən? O ev yiyəsinin oğlu mənə söyləyirdi, o restoranda ki, şüşələri sındırır. Aha. Mən ondan soruşdum ki, niyə belə eləyirsən, evə əlin qolun kəsilib sənin. Aha. O da dedi ki, dedim ki, niyə belə elədin, nə olub sənə? O mənə bunları danışdı. Aha. Bunlar danışandan sonra bunu... Mikrofonu düz saxlayacağım. Oturdurduq maşına, o aha, getdi evə. Aha. Sonra biz də... Sənə nə danışdı? Dedi ki, biz bir gün qabaq sizin evinizə basqın eləmək istəyirdik. Yəni, bu həyətdəki qonaqlar, aha, onları qoğulayaq, neyiniyək, necə niyə, eləyək? Niyə? Ki, bura bizim elə bil ki, bacımızın həyəti olub. Aha. Aha. Deməli, sizin atanız ananızla evlənməmişdən qabaq evli olub. Aha, olub. Atalığım. Atalığınız. Aha. Nə tər atalığınız başa düşmədim. İkinci həyat yoldaşı. Onların qohumlarıdır bu ilə belə tanışa. Deməli, sizin ikinci aha, ailə həyatı qurduğunuz adamın həyatında yaşayırsınız. O, bəli. Birinci övladınızı da, birinci ailə həyatından olan övladınızı da gətirmişsiniz o həyata. Bəli. Oğlunuz birinci, gəlin belə aydınlaşdıraq, deməli siz birinci ailə həyatı qurmuşsunuz, həyat yoldaşınızdan ayrılmışsınız. Ondan olan övladınızı da götürüb gəlmişsiniz ikinci ailə həyatı qurduğunuz bəli, kişinin evinə. Bəli. Ondan da bir qızınız olubdur. Hansı ki o kişinin də həyat yoldaşı dünyasını dəyişib. Bəli, dəyişib. Onun da qohumları qapı qonşulardır. Məhz qardaşları və onlar da məhz qardaşlarının evində başqa kişidən olan oğlanın toyunun olmasına etiraz eləyiblər. Aha, belə eləyiblər. Aydın danışın, biz də başa düşək də. Yəni, bu etiraz, yəni, bu etiraz başqa bir şeydir. Kislatanı da mı onlar atdığını düşünürsünüz? Düşünürəm. İcazə verin, mən fikrimi deyim. Məncə Nigar xanım çox şey bilir, amma demir. Mən elə ona gəlmək istəyirəm. Buyurun, mükafat. Mən ona gəlmək istəyirəm ki, mən dünən bu verişə... Aydındır da, bunu dünəndən belə bəri demirsiniz. Ürək ağrıdızı birisilərlə baxdım dünəndən bu verişə. Və mən ananın dünən sakit baxışlarını görəndə mən bu söhbətin açılmağını gözləyirdim. Yəni, elə bil ki, haradasa onların özünün haradasa bir günahlı olan bir adam kimi davranmağı, ondan sonra bu hadisələrə dinməmələri bu bayaqki söhbətə əsas verirdi. Bilirsiniz, dialektikada belə bir qanun var. Əksliklərin vəhdəti və mübarizəsi qanunu. Zərurət və təsadüf, səbəb və nəticə. Hər bir hadisənin baş vermə səbəbi var. Səbəbsiz nəticə yoxdur. Hər bir təsadüf də zərurətdən doğur. Yəni, sizin bu hadisələr hamısı qarşılıqlı şəkildə bir-biri ilə bağlıdır. Bir-biri ilə bağlıdır. Sizin etiraf, amma mükafat sizin etiraf eləmədiyiniz. Amma mükafat etiraf eləmədiyiniz məqam müəyyən məqamlar var. Onu siz özünüz açmalısınız. Amma bir məqam var.
biz bilmirik ki o insanlar bunu edib yoxsa yox. Yox, insanlardan danışmırıq. Hə, bilirəm, bilirəm. Ümumi şəkildə danışdım. Ümumi şəkildə danışdım. Ümumi şəkildə. Mən sizi anladım təbii. Mən ümumi şəkildə deyirəm. Amma istənilən vəziyyətdə hətta bu insanların böyük bir günahı olmuş olsa belə, hətta o insanlar haqlı olmuş olsa belə, hansılar ki bunu eləyiblər, heç kimin haqqı yoxdur ki kiminsə gözünü çıxartsın. Heç şübhəsiz o ölümdən də ağır bir cəzadır. Yəni ölümdən də yəni, mənim nəzərimdə ağır cəzadır. Şəxsi cəza vermək vurğusu bu hər doğru deyil. İnsanın günahı ola bilər. Günahsız insan yoxdur, nöqsansız insan yoxdur. Lakin onu bu şəkildə cəzalandırmaq o insanlığa sığışmayan bir işdir. Doğrudur. Doğru. İradə xan buyurun. Allahın altında ən böyük günahdır. O verdiyi nuru kimsə məhv eləsin. Bu burası. Amma mənim aləmimdə bizim balamız Fəryad başqa bir səbəbdən. Bu ortada mənə elə gəlir ki, zaur qadın söhbəti var. Mən dünən efirə baxmışam. İzləmişəm. Burada namus söhbəti var. Qız söhbəti var. Bu kimisə sevib, kimisə almaq istəyib. Amma almayıb. Və gedib niyə bu bir şey söyləyim. Sevdiyiniz və birinci almaq istədiyiniz insan barədə hansı ki deyikli idi deyirdiniz. O insan bu qohumlardan deyil ki. Mikrofonu yaxın saxlayın. Mən bunu təkrarlamayım, xahiş edirəm. Onlardan deyil. Yaxşı. Siz ikinci dəfə ailə həyatı quranda Fəryadın neçə yaşı var idi? 6. 6 yaşı var idi. Bəli. O həyətə gələndə sizi təhqir edirdilərmi? Niyə bu gəlib bizim bacımızın həyətinə deyirdilərmi? Qovmaq istəyirdilər. O əvvəllər olurdu, bəli. Əvvəllər olurdu. Olurdu, bəli. Aha. Mən orada bu mənim yanımda uşaqla gələndə mənim yoldaşım o elə qəbul eləmişdi. Məsələn, qohum əqrəbələrin hamısının içində deyir ki, məsələn, mən onu qəbul eləmişəm, sən onun uşağını da qəbul eləyirəm. Aha. O, məsələn, yəni, kişi müdafiə elədi və rəhmətə gedəndən sonra bu hadisələr baş verməyə başladı deyək ki. Hadisələr baş verirsə də gizin-gizin baş verir. Gizin-gizin baş verirlər. Aydındır, bir neçə dəqiqədən sonra Eldəniz Zeynalovun qızı studiyamıza gələcək. Məmmədin bacısı. Və daha bir sənətkar studiyamıza gəlir. Və daha bir sənətkarın da evini qarət elədilər. Hər şeyini apardılar. Hər şeyini. Olanı, olmazı, neyi var idi, hamısını apardılar. Reklamlardan dərhal sonra buradayıq, qaçırmayın. Qəfildən atəş açıldı. Mən birinci zərbəni orada aldım. Mən o xəstəliyi qəbul eləmədim. Can dəmirdən deyir ki, insan da özünə sənətkar deyər. Mən həyatda şanslı insan deyiləm. Liana'nın bircə arzusu var. Ata həsrəti bitsin. Qohumlar ona sahib çıxacaqmı? Xəqani hardadır? Atadan niyə xəbər yoxdur? Birazdan bizimlə səndə. Mən istəyərəm ki, bir iki şeylərə nəzər yetirək. Fəryad. Əli. Qapı döyüldü. Aha. Axşam saat 10. Aha. Qapı döyülür. Və bu adamlar səni səsləyir. Sən də toyun vaxtı, toyuna qədər olan hadisələrdən xəbərdarsan, deyirmi Elmir bəy? Ən azı deyir, ilan vuran ala çatıdan qorxar. Bəli. Yəni, tanımadığın bir səsə. Heç sənə, belə deyək də, yaxın olmayan bir ada görə niyə gedib qapı açırsan? Neyim? Axşam saat 10. Neyniyim nədir? Getmə. Bir də bir şey söyləyim sənə. Bu turşunu ki gözünə attılar sənin, birbaşa gözünə mi dəydi, üzünə nə əcəb dəyməyib bir boğa? Bütün üzüm, mikrofonu yaxın saxla. Yanmışdı üzüm, bura qədər. Aha.
Müalicədən sonra onlar sağaldı. Müalicələrdən sonra sağaldı, bədənində qaldı. Boynunda qaldı biraz. Bir də boynunda qalıbdı. Elə bir dənə boynunda qaldı. Aydındır. Qonşuları dedik, amma gəlin heç kimin haqqına girməyək. Biz çünki bilmirik ki, o adamlar bunu elə tanımırıq biz o adamları. Yəni burdan doğru çıxmaz adamları burdan boynuna şər atmaq. Böhtan atmaq, hələ siz də bunu əsaslı şəkildə demirsiniz ki, o adamlarda deyilmi? Yəni, dəqiq bilmirsiniz, yox, hə? Nigar xan? Bilmirik, yox. Bilmirsiniz. Olanlar şübhələr. Olanlar və şübhələr. Bəli. Hansı ki, toyunuz günü baş verənlər, bəli, evinizə gələndə, bəli, həyətinizə. Çünki sənin başqa bir düşmənin yoxmu bu Kürdəmirdə? Yəni, düşmənçilik edən sənə. Hansı ki, o deyikli olduğun adamlar vardı. Çünki dünən biz məktub oxuduq burada. O, aha, məktubda nə yazılmışdı ki, məni bədbəxt elədi sənin oğlun Nigar. Elə yazmışdılar. Yəni, deyilmi? O kim idi o qız? Və israrla tələb eləyirlər ki, yəni evində olan o insanı təhqir eləyir, özünü namuslu qəbul elətdirir ki, yəni mən namusluyam, evində olan namuslu deyil deyə təhqiramiz ifadələr gəlir gətirdiyiniz gəlinə qarşı və orada yazılanlara görə deyirəm. Və bu adamı evindən çıxart, çıxartmasan o səni öldürtdürəcək Nigar. Belə deyir, deyilmi? Elə yazır. Yəni, bunu o qızın yazmaq ehtimalı olmazmı? Yəni, bu qız yazsın bunu. Polis onların ifadəsini alıb. Nə deyiblər ifadələrində? Polis bilir, onu unutur. Yox, yəni ki, siz onlardan şübhələnmişdinizmi? Bəli, xeyr. Bəli, mən... Yox, mən, bəli, xeyr, nə? Yox, mən hə. Siz şübhələnmişdiniz? Mən hə. Niyə şübhələndiniz? Ağlıma gəldi da başqa. Niyə ağlına gəldi? Yəni ki, biri var ki, deyir, qız ağacı, qoz ağacı, yüzü salba atar, birinə düşər. Yəni, və yaxud da ki, bir qızı bir oğlan istəyər, bir oğlanı bir qız istəyər. Yəni, insanların həyatında o sevgi alınar da, alınmaz da, deyilmi? Məsələn, hamı sevdi, elə sevən kimi gedib evlənmir ki, sevdim, gəl səni aldım, gəl gedək. Elə deyil, Radə xan. Yəni, birdən elə olur ki, alınmır. Alınmayanda da, qardaş, səninki məndən tutmadı, sağ ol. Səninki səndə, mənimki məndə. Yox, əgər elə bir hadisə baş verməlidir ki, hansı ki bu qədər hiddətə səbəb olsun. Ya bəlkə sizi üz-üzə qoyurlar o insanlarla kimsə. Onun adından məktub yazırlar. Mamın adından istifadə eləyib. Mən fikirləşirəm ki, bunun adından istifadə eləyirlər. Eləyiblər. Qızın adından istifadə eləyiblər. Bəli. Sonra siz o qızla bir telefonda danışdınız mı ki, sənin adından məktub yazılır bu evə? Onun atası bilir bu söhbəti. Nə dedi atası? Heç nə demədi. Onun üçün ki, mən deyiləm. Polisə getdi, ifadə verdi ki, aha, polis onun ifadəsini aldı. Həmin o xanım ailə qrup mu indi, yoxsa subaydı? Bəli. Ola bilərmi ki, məsələn, kimsə, məsələn, ağlıma gələn versiyanı deyirəm məndə ki, Elmir bəy, insan başqasının qızına, namusuna xor baxdığına görə o gözləri mən çıxardaram deyə belə bir addım atsın. Olarmı belə bir şey? Olar. Xor baxmaq olmaz. Ola bilsin ki, onun qızla başqa münasibətləri olub. Yəni, bunları ona, anladıq. Yox, yəni, oğlan özü bilir, açmır o müəyyən şeyləri. Nəyə? Yox, o çox o məsələni ki, səni üzrə Allah cəzalandırır. Cəzalandırıb sənin üstə getmək o qədər düzdür. Allah çünki cəzanı verib sənə. Və o şəkildən çıxmaq üçün fikirləşmək lazımdır. Gəlin belə deməyək. O Allah verməyib cəzanı. O insanların elədiyi cinayətdir. Allah verib cəza. Allah göndərir. Allah verdiyi cəza ayrı sözdür. O insanların elədiyi cinayətdir. Elə demək olmaz. Mən elə gəlir ki, hal-hazırda baxın, bir də bu adam. Baxın, bu adam ən şübhəli şəxs olaraq bu adam ortadadır, hal-hazırda. Bəli? Zülfüqar müəllim, o adam, şübhəli adamımız onu, o adama, mən o şəkilə baxmışam dəfələrlə, o adama onu veriblər ki, apar bunu ver. Bu elə belə yoldan keçən bir insan. Yoldan keçən deyil, heç ki, elə mənim özümə desələr ki, bunu apar hansısa bir restorana ver, mən onu aparmaram şəxsən. Aha. Çünki... Ən azından onun əli də var, ayağı da var, özü qətlif verə bilər. Ən azından onu tanıyır ki, fikirləşir ki, məni o foyədə oturan pul yazan tanıyır, mən bunu verə bilmərəm. Restoran içində məni kimsə görər, tanıyar. Əlbəttə, əlbəttə. Ona görə tanınmayan bir adam göndərib o. Bu tanınmayan bir adam... Ümumiyyətlə, kim tanınmayan bir adam deyəndə ki, yəni Bakıdan gətiriblər ki, apar bu məktubu ver ora. Mən rayonda bir nəfər gördüm, buna oxşayan, bəli, oxşar adam. Bəli. Axırıncı məktub gələn günü. Bəli. Təxminən oktyabr ayının 15-i olardı. Yaxın məni gördü, başladı elə bir ki qaçmağa da. Səndən uzaqlaşmağa. Uzaqlaşdı. Düşdüm bunun dalına. Aha. Çatdım buna, yaxınlaşdım, dedim ki, bir dəqiqə olar sizi.
dedi ki, niyə? Dedim, söz soruşam. Dedim, bəs bu telefonda şəkildən bir tutuşduraq sizi. Ən azından dedim, özüm soruşaram ki, siz kim? Da bu niyə getirmişsən? Bəli, bəli. Bu adam haradasa bir 2 kilometr getdi. Mən də bunun dalında diyan var. Aha. Bizdə şəhər uçaskovası vardı, o ərəfələrdə xəstə idi, xəstəxanada yatırdı, bilirdim. Aha. Çünki mənim işlərimi, yəni gedib gəlirdim deyə bilirdim. Aha. Bunun köməkçisi var idi, ona zəng vurdum, dedim ki, bəs belə-belə. Gəldi, dedi ki, aldı pasportum, baxdı dediyinə görə, dedi ki, bura vətəndaşı deyil, aha, Rusiya vətəndaşıdır. Dedim, nə olsun ki, bu Rusiya vətəndaşıdır, burada haradasa yaşayır da bu. Bu adam bu yolları tanıyır, aha, bu yollardan gedir. Pasportuna baxanda sən onu baxdın mı ki, adı familiyasını? Yox, məni yaxın bıraxmadı. Özü baxdı. Aha. Sonra bıraxdı getdi. Sonra dedim ki, bəs nə oldu, nə xəbər? Dedi ki, onun bacısı mənə zəng vurdu. Dedi ki, səni məhkəməyə verəcəm mənim qardaşım yolda saxladığına görə. Sonra mən də heç nə demədim. Dedi ki, demişəm, bəli. Çox qəribə bir məqamdır. Yəni bir sanki bir nağıla qulaq asıram mən. Sanki bir filmə gül bir. Mənim özüm Əli Baba və 40 quldur filmi. Yox, yəni Fəryad kimdir? Fəryad adi bir vətəndaşdır. Adi sadə bir vətəndaşdır bizim kimi. Və Fəryad belə deyək də Interpolda axtarışda olan bir cani deyil. Cinayətkar deyil ki, Fəryad belə bir addım atmış olsun. Bu, məişət zəminində baş vermiş bir hadisədir. Onun çərçivəsində bir şey deyil. Sadəcə olaraq, bunu edən insanların bugünə qədər nədən rahat-rahat gəzmələri maraqlıdır. Bəli, o... Bəs bir şey də soruşun. Görəsiz, siz bu hadisələrdən qabaq nəyinsə bəlkə şahid olmuşsunuz, deyə bilmirsiniz, bəlkə kimisə görmüşsünüz hansısa işin mən... başında və sizi kimisə tanımayasınız deyə. Məsələn, Vanga ki var, məşhur. Nağıllar danışırlar ki, ay o səhrəyə düşüb filan, halbuki Bolqariyada səhrə yoxdur, o da Bolqariyadan, Polşadan kənara çıxmayıbdır. Onu təcavüz eləmişdilər və təcavüz eləyən insan onu polisdə tanımasın deyə gözünü çıxartmışdı. Bu, aha, fakt belədir. Hı-hı. Ola bilər ki, siz kimisə nə isə görmüşsünüz, bəlkə mən... nəsə bir hadisənin ola bilər mi ki, elə bir hadisənin şahidi olsun? Siz deyən kimi mən onu fikirləşmişəm özüm, özlüyümdə. Elə nə qədər fikirləşəm ki, bəlkəm də onu da fikirləşmişəm. Onu ardısa uşaqlar Fəryad, bax, mən başıma bir şey gələndə deyirəm ki, ya Rəbbim, bax, buna görə məni bunu elədin. Allahım, bax, mən yıxıldım, sən mənə buna görə bunu elədin, bu cəzanı verdin. Sən ola bilməz ki, bir insan olaraq bu cürə mükəmməl danışırsan, özünü təqdim eləmək qabiliyyətin o qədər gözəldir ki, ola bilməz ki, sən bir vicdanınla üz-üzə qalıb deməyəsən ki, Fəryad, bu şey sənin başına buna görə gəlib. Mənim başıma bilsəm ki, bu niyə gəlib, mən heç vaxtı bura gəlib gəlmərəm. Fəryadla bağlı qaynar xəttə ismarıc gəldi. Bizə çox zənglər gəlir. Hədsiz dərəcədə zənglər və mesajlar gəlir. Onu yazan kimdir? Həmin şəxs Fəryad haqda nə bilir? Bir nömrədən durmadan bütün bu şeyləri bilən bir insan kimi hər şey yazılır. O Fəryadı nədə qınadı? Birazdan bizimlə səndə. Bütün bu olanlardan sonra evinizi tərk eləyib çıxdınız. O ev kimin adınadır? Bu ev mənim yoldaşım rəhmətə gedib, hələ mən öz adıma keçirtməmişəm. Keçirtməmişsiniz? Keçirdə bilmirsiniz? Keçirdə, o hələ getməmişəm ki, onun dalıcın ki, həqiqə onun ardınca getməmişsiniz? Getməmişəm. Evə sahib çıxmayın, ev bizimdir deyənlər varmı? O yoldaşımın, mənim rəhmətə gedən yoldaşımın 3 dənə uşağı var. Aha. Çoğlu var, bir qızı. Aha. Hamısına da rəhmətə getməmişdən qalq, üçünə də ev alıb, özü alıb. Onların bir iddiası varmı bu evdə? O uşaqlar da orada. O evdədirlər? O evdə propiskadırlar, bəli. Yəni, o uşaqlar o evə gəlib gedirlər? Elə-belə ki, sərin. Sərin. Bəli. O uşaqlar? Biri gəlib gedir, biri. Yaxında o gəlib gedir. O gəlib gedir. O uşaqlar ümumiyyətlə sizin toyda iştirak eləyiblər? Bəli, biri iştirak eləyib, ikisi yox. İkisi yox. İkisi qızdır? Yox, biri qızdır, ikisi oğlan.
qız iştirak eləyib, oğlanlar yox. Yox, oğlan iştirak eləyib. Bir qızla, bir oğlan iştirak eləmiyibdir. Yəni, sizlə arası yoxdur. Yox, sanki yoxdur. Çünki analarının yerinə gəlmişsiniz deyə düşünürlər. Və buna görə də sizi qəbul eləmirlər. Sizdə bir bilirsiniz, heç vaxt münaqişəmiz, belə işimiz, münaqişəli işimiz olmuyor. Bilirsiniz, bax, məsələn, yazılan məktublar nə deyir bizə? Yazılan məktublar deyir ki, ortada bir namus məsələsi var. Aha. Çünki burada təqdir dolu, hanı kağızlar, buradadırlar. Bunu siz oxuyun bir. Amma təbii ki, bunlar hamısı söyüşlərdir. Özünüz bir oxuyun burada, zəhmət olmasa. Yazılan məktublar bizə nə deyir? Yazılan məktublar bizə deyir ki, bir neçə məqam var. Bir, məqamlardan biri nədir? Birincisi odur ki, burada qonşuluqda rəhmətə gedən fəryadın atasının, rəhmətə gedən atasının qohumları yaşayır. Ögey atasının qohumları yaşayır. Bu bir. İkinci, rəhmətə gedən kişinin birinci nigahdan olan, qeyd eləyək burada, var mı burada markerimiz var mı burada? Bir. Atanızın adı nədir? Ögey atanızın, birinci həyat yoldaşınızın adı nədir? Yox. Rəhim. Rəhim bəyin qohumları qonşudur. Qonşuluqda yaşayır. İkinci, Rəhim bəyin uşaqları 3-cü şübhəli məqam var. Bir, Rəhim bəyin qohumları hansı ki qonşuluqda yaşayırlar. İkinci, Rəhim bəyin uşaqları hansı ki bunlarla heç bir münasibətləri yoxdur. Üçüncü, bədbəxt oldum deyən qız. Hal-hazırda bu ailə üç şeydən şübhələnə bilər. Yəni, biri var bir şeydən şübhələnəsən, biri var üç şeydən şübhələnəsən, üç məqamdan şübhələnəsən. Olsa ora dördüncü bir faktor da əlavə eləmək olar. O Kim? Da bilirsiniz, burada bu məktubların birində, daha doğrusu ikisində elə bir abuhava gəlir ki, o bəzi yerlərdə məhlədə yaşayan bir qrup insanlar olur. Ha? Məsələn, narkotik audəçisi filan. Onlar narkotik qəbul eləyəndə güyanmış məhlə təəssübü çəkən çıxırlar ki, aa, filan kəsə bax, bizim məhlədə o bir cənub şəhərində atanız rəhmətliyin çəkildiyi filmdə ki, bir dəstə adamlar var. Hə, bizim məhləyə qızla gəlirsən falan. Bəli, bizim məhləyə. Bax, burada elə fikirlər səslənən... Yəni, məhlə təəssübün çəkən... Çəkən, amma təbii ki, o insan adekvat insan deyil. Çünki nə qədər kimsə məhlənin təəssübünü çəksə də, ağlı şuuru üstündə olan vəziyyətdə bunu eləməz. Ola bilsin ki, o hansısa bir zərərli vərdiş audəçisidir, ola bilsin ki, digər bir əqli qüsuru var. Çünki burada o məsələ də belə xüsusilə vurulur. Bəli, bizim məhləmizə, falan belə-belə şeylər. Də, amma buyurun. Bir də bu məktubların biri çox maraqlı. Mənə elə gəlir ki, bu məktublar hamısı eyni adam tərəfindən yazılmayıb. Çünki Aha. bunların birində baxmayaraq ki, çap hərfləri ilə yazılıbdır. Burada konkret aksent. Aksent bizim dildə də aksentdir də. Bəli, hiss olunur. Vurgu. Mən dəqiq bilmirəm ki, o hara aksentdir. Tələffüz, vurgu. Bəli, bəli. Ləhcə, ləhcə. Konkret ləhcə hiss olunur. Baxmayaraq ki, çapla yazılıbdır. Vurgu da əsas olaraq. Bəli, vurgu. Bəli. Amma o birisi məktubda isə, baxın, baxmayaraq ki, o məktub əlinə yazılıbdır. Nalara cuh. Bəli. Başal salacuq. O bölgənin danışır. Bəli, amma digər məktub baxmayaraq ki, əllə yazılıbdır. Əslində, bu əllə yazılanda o ləhcə daha çox olmalı idi, amma yoxdur. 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 Ona görə də mənə elə gəlir ki, bu məktublar qətiyyən eyni adam tərəfindən yazılmıyor. Başqa adamlar tərəfindən Birində elə hiss olunur ki, yazan adamın, belə deyim də, fəryada o qədər də düz deyə iddiası var, iradı var, amma hədəf, təhqir obyekti fəryadın özü deyil. O adamın fəryada iddiası var, istəyi var. Amma mən, o birsilərdə isə mən özür istəyirəm, qarşıda bizim reklamlarımız var, amma hal-hazırda istəyərdim ki, Eldəniz Zeynalovun qızını studiyamıza dəvət eləyək, dərhal reklamlara keçək. Reklamlardan dərhal sonra isə studiyamıza
çox böyük bir sənətkarımız gələcək. Nə üçün gəlir bugün bu studiyaya? Burada özü elan eləyəcək. Amma 4 əsas məqam var. Çünki məhlə təsubu çəkənlər, bədbəxt oldum deyən qız, Rəhim bəyin uşaqları və Rəhim bəyin qohum qardaşları. Uşaqlıqdan, körpəlikdən təkrarlayan sidik yolları infeksiyası problemi var. Bu olduqca ciddi bir problemdir uşaqlarda və daha dərin araşdırmanı tələb eləyir. Biz də daha dərin araşdırıb bu bir nöqtəni qoyacaq inşallah. Çox dəyərli doktorumuz, əlləri qızıl olan Rəşad Şolan təşəkkürümüzü bildiririk bu arada. Deyirəm, nə yaxşı ki, arada siz varsınız və belə məsələlərdə biraz ruhumuz açılır, beynimiz dincəlir. Həqiqətən də bugün bir ailəni də bura dəvət eləyəcəm. O ailədə isə çox qəribə bir ailədir, çox maraqlı bir ailədir və onu biz birbaşa Rəşad Şolana təqdim eləyəcəyik. Böyrək köçürməsidir. Bilirsiniz ki, transplantologiyada nömrə birdilər. Həqiqətən də adamlar elə bir mərkəz açıblar ki, bu mərkəzə sağlam olanlar da gedib ora yıxılmaq istəyir. Allah heç kimə göstərməsin, amma yenə də sağ olsunlar ki, bax, belə bir gözəl mərkəzi açıblar. Çox sağ olsunlar. Gülbəniz, xoş gəldiniz. Səfa gətirdiniz. Çox sağ olun. Sizi görməyəmə çox şadam. Çox sağ olun. Biz birinci dəfədəmi görüşürsünüz? İkinci dəfə. İkinci dəfə. Bir dəfə də görüşmüşdük. Bir dəfə atam haqqında verilişi. Veriliş olanda görüşmüşdük. İndi necəsiniz, yaxşısınız? Şükür Allah. Allah tanıza rəhmət eləsin. Sağ olun. Çox dəyərli sənətkar, çox gözəl insan. Və neçə gündür ki, Məmmədin burada məsələsi müzakirə olunur. Bilirsiniz. Biz ikinci saatda bunu ətraflı müzakirə eləyəcəyik. Çünki bura bir insan da gələcək. O da önəmli bir insandır. Və ona görə ətraflı danışacaq. Yəqin ki, sizin də deyəcəkləriniz var. Deyil mi? Nigar xanım, biz bir neçə məqamları burada yazdıq ki, burada yazılanlar o demək deyil, ha, bu adamlardır, şübhəli adamlar. Bu nədir? Bu bizim beynimizə gələn məqamlar, hansı ki, hardan bizə zərbə dəyə bilər? Kimdən bizə zərbə dəyə bilər? Və bunların arasında dəyərli ekspertlərimiz, sizin ağlınız kəsən, bax, bu yazılan 4 bəndin, 4 məqamın arasında ən ağlınıza gələni hansı? Mənim ən ağlıma gələn o 4-cü variantı, ümumiyyətlə, ruslar demişkən, İskülüçət, orada o, çünki qonşular, göndərim. İndi Kürdəmir elə bir yer deyir ki, orada qonşularda narkoman olsun, nə bilim, nə olsun, o tamamilə uyğun gəlmir. Əsas məsələ oğlanın sevdiyi və sonra fikrin daşındığı qızla bağlı olan məsələlər üstündə mən qalıram. İradə xanım, siz necə düşünürsünüz? Yəni, siz düşünürsünüz ki, ikinci, üçüncü bənd, hansı ki, bədbəxt oldum deyən qız. Bəli, o variant. Aydındır. İradə xanım? Bax, Zaur, birinci qonşular Rəhmin qayınlarıdır. Bəli, qardaşlarıdır. Rəhmin qayınlarıdır. Qayınları, hə. Və o evdə də o qayınların bacısı uşaqları qeydiyyatdadır. Bəli. Onsuz da bu oğlan oldu, olmadı, bu ev 4 yerə bölünəcək. Aha. Əgər xanım ora qeydiyyatdadırsa. Qeydiyyatda deyil. Qeydiyyatdasınız. Bəli. Aha, qeydiyyatdadır. Qeydiyyatdadır.
Deməli bu ikisi də bunlar silinməlidir. Qalır orada iki variant. Qadın söhbəti, bir də ki məhəllədə özünü necə aparmaq, mən onu aydındır. Rəhim bəyin qohumları pislik eləmiş olsaydılar. Yox, o variantlar əvvəl nişanlı olduğunuz qız Nigar xanımın bacısı nəvəsidir. Mikrofonu yaxın salın. Bəli. Və sizin bir əlilik kartınız var. Bəli. O hardadır? Evdə. Sizdədir? Bəli. Nigar xanım evdədir, sizdədir? Bəli, bizdə. Kiməsə vermişdiniz əvvəllər? Bəli. Kimə? Məndə bir yer vardı, ora vermişdim. Kim? Bir yerdən qızıl almışdım, ora vermişdim. Qızıl almışdınız? Bəli. Ora vermişdiniz. Ki, ay bay, oradan borcunuzdan çıxsan. Bəli. Qızılı nəyinə, nəyə görə almışdınız? Özümə görə. Evlənməyinizə görə? Bəli. Dəqiq deyirsiniz bunların hamısını? Bəli. Fəryad, sizin ümumiyyətlə pis vərdişlərə meyliniz varmı? Xeyr. Dəqiq. Yəni, yoxlaya bilərsiniz. Yox, yoxlamaq başqa şeydir. Biri var ki, bundan istifadə eləmək. Biri də var ki, ümumiyyətlə bununla bağlı nələrsə eləmək. Satışına, niyə bilim, vasitəçiliyə, yəni belə şeylər varmı? Xeyr. Heç vaxtı olmuyor. Xeyr. Çevrənizdə olan dostlarınız necə? Çevrəmdə olan dostlarımda xeyr. Yoxdur. Yoxdur. Dəqiq. Ola bilsin ki, bəli, dəqiq. Aha, ola bilsin ki, nə? Da kimsə salam verir, keçir, mən onu tanımaram ki, yəni onu neyindir? Salam verdiyib keçdiyimiz insanların canında min dənə şey olur, hə, biz nə bilirik ki, elə deyil. Məsələ elədi ki, öz də rayon yerində çox adam onu gözəl bilir ki, Fəriyyət, kim nəyə bu kartınızı qızıl aldığınız yerə mi vermişdiniz, yoxsa o qıza mı vermişdiniz? O qıza? Nişanlı olduğunuz qız gilə. Onun özünə, yoxsa kiminəsə? Kiminəsə. Kiminəsə vermişəm, hə, o vaxtı. Niyə vermişdiniz? Onun ehtiyacı var idi, o da hardansa nəsə götürmək istəyirdi, kart istəmişdi, mən də vermişdim. Niyə? Sənin özünün ehtiyacın olu ola, sən o kartı yox, o yaparsın. Mənim pulumu verirdi. Ayda oradan nə qədər ki, pul çıxmır, hə, onu mənə verirdi. Aha. Ancaq ki, inanmaq üçün deyək də, yəni o harasa ki, yəni dəqiq ala burdan çıxart, yəni necə başa salam sizi? Mən başa düşə bilmirəm. Aparıb siz, harasa. Siz kartı vermisiniz birinci nişanlı olduğunuz Rəvanənin, hansı ki Nigar xanımın bacısı nəvəsidir, onun qohumuna ki, o oradan pul çıxartsın, onun ehtiyacı varmış. Xeyr, elə olmuyor, xeyr. Bəs necə olub? O bilirdi ki, məndə kart var. Aha. Dedi ki, bir yerdən nəsə götürmək istəyirəm, məişət əşyası. Aha. O sizə bu qədər yaxın idi. Necə? O adam sizə bu qədər yaxın idi. Anamın bacısının yeznəsi idi də, bəli. Aha, o yezniyə verdiniz kartı. İstədim, mən də verdim, hə. Niyə? Nəyə görə? Anamın bacısının yeznəsi, nə əlaqəmiz var? Siz buradan bura... Həm də o mənim... Bir bacı qardaşlarınızla münasibətləri olmur, qohum əqrabalarınızla münasibətləri olmur. Adam öz qardaşına kartını verməyə, anamın bacısı qızının yeznəsinə kart verməyə. Xeyr, xeyr, elə yox. Elə de, elə yox. Necə? Həmin o qızın atasıdır o, dediyiniz. Ona vermişəm. Ona niyə vermisiniz? O, hardansa bir məişət əşyası götürürdü. Aydındır. Ondan kart tələb eləmişdir. Nişanlı olduğunuz vaxt vermişdiniz? Nişanlı olmamışıq. Deyil olmuşuq. Deyihli olduğunuz vaxt vermişdiniz. Bəli. Deyihliyinizlə qutarandan sonra kartınızı geri aldınız. Aldım. Qutarandan sonra aldınız. Yəni, münasibətləriniz bitəndən sonra bəli, aldınız kartı. Bəli, bəli, və rahat-rahat verdilər sizə o kartı. Onun özündən almadım. Kimdən aldın da? Dükançıdan aldım. Getdin dedin, o da kartı verdi sənə. Xeyr, elə demədim. Dedim ki,
sənin pulun vaxtında ödənir. Siz qumar oynamısınız, nə baxsa? Yox. Ya, toy axşamlarında zaten o hamı, yəni belə, amma gündəlik, yəni vərdiş kimi yox. Vərdiş kimi yox. Qumarda ümumiyyətlə ən böyük udduğunuz nə olub? Yəni, elə yəni dərin oynamamışam, heç yadıma da gəlmir. Nigar xanım. Çox şey bilirsiniz, amma susursunuz. Vallahi heç nə bilmirəm. Bir ana ürəyi. Məni susar, gizlədər, üstünü örtər. Belə hakim salmaq, danışmaq, belə vərdişim deyil. Siz yani hər şeyi bilirsiniz. Vallahi mən heç nə bilmirəm. Nəsə bilsəm, bura... Açın, danışın hər şeyi, qoy cəmat öz fikrini desin, bilsin. Hər şeyi danışır, hər şeyi sual verir, hər cavab verir. Heç nə isə gizlətmirik. Siz bilirsiniz səbəbi də, nəticəni də. Nəticə göz qabağındadır. Səbəbi aydınlaşdırsanız, istintaq orqanlarına da işin asanlaşdırmış olarsınız. Əlbəttə, özünüzün də, ictimaiyyəti də. Mən hal-hazırda istəyərdim ki, dəyərli sənətkarımızı da studiyamıza dəvət edin. Mənim verdiyim suallar ətrafında bir rahat-rahat fikirləşin. Mən dünəndən bəri fikir verirəm ki, siz həyəcanlanan kimi kipriklərinizi əlinizə aparırsınız. Eləməyin belə, yaxşı? Hə, eləməyin. Allah kömək olsun, indi doktorumuz da sabah gələcək, baxacaq görək nə var, nə yox. Amma elə-belədən insana qarşı bu cürə vəhşicəsinə bir addım atılmaz, kör-körana. Mən evimdə oturmuşam, Zahar çıx çölə, ala, bu da sənin gözün yandı. Niyə? Demək Zahar haradasa nəsə eləyibdi. Yoxsa niyə adamın gözünü vursunlar, çıxartsınlar ki, deyilmi? Əslində doğru deyil, biz bunun tərəfində deyilik. Bu doğru addım deyil, qanunlar var, hüquq mühafizə orqanlarımız var. Birbaşa, əgər kimdənsə yanıqlısınızsa, probleminiz varsa, qanunsuz hesab edirsinizsə, gedin ora müraciət edin. Bu adımı atmayın. Amma insanın da durduğu yerdə gözü çıxmaz. Bu da var. Ustad sənətkar studiyamızdadır. Səbəbi var gəlişinin. Xəbərlərimizdən dərhal sonra bilirsiniz bizim verilişimiz oxumaq üçün olan veriliş deyil. Yox, siz yox. İnsanlar bilir, siz zaten bilirsiniz. Amma o danışmağa gəlib. Nəyi və niyə? Xəbərlərdən sonra hamısını bir-bir biləcəksiniz. Minnətdaram sizə. Qəfildən atəş açıldı. Mən birinci zərbəni orada aldım. Mən o xəstəliyi qəbul eləmədim. Can dəmirdən deyil ki, insan da özünə sənətkar deyər. Mən həyatda şanslı insan deyiləm. Davam edək. Rüyəngiz xanım, xoş gəldiniz. Səfa gətirdiniz. Sizi burada görmək bizim üçün çox xoşdur. Nə yaxşı ki, varsınız. Çox sağ olun. Dünəndə doğum gününüz idi. Biz sizi səmimi qəlbdən təbrik edirik. Böyük uğurlarınız olsun, canınız sağ olsun. Allah sizi xoşbəxt eləsin balalarınızla, nəvələrlə, inşallah. Cəmi cümləmizi. Və siz həqiqətən də dəyərlisiniz bizim üçün, bunu biləsiniz. Sevirik, çox hörmət eləyirik, təbrik eləyirik, ad gününüzü əski olmayasınız. Sizlərinin bu sevgiləri sayəsində insan yaşamaq istəyir, amma pisləri görəndə neysə? Mən öpürəm səni, Rufa. Allah can sağlığı versin. Çox sağ ol. Bu dünyanın ən gözəl neyməti can sağlığıdır. Doğum gününüzü yəqin ki, çox insanlarla qeyd eləyərsiniz, sizin sevənlər çoxdur. İnciyənlər çox oldu. Mən çoxunu dəvət etməmişdim, amma sağ olsunlar mənə saygı, hörmətdən. Doğrudan da mənə özlərinə yaxın bilib gəlmişlər. Dəvət elədiklərinizdən gəlməyənlər oldu mu? Bir günün içində oldu. Çox, çox. 70 adam idi, çox oldu. 110 adam oldu. İnciyənlər də oldu. Belə də. Yox, dəvət elədikləriniz var idi mi ki, gəlmədilər? Müəyyən səbəbdən az, çox az. Bəs zəngini gözlədikləriniz var idi mi ki, zəng etmədilər? İnanırsınız, dünənin heç təbriklər zəngimir.
Təşəkkürlər eləyirəm bütün Azərbaycan xalqına. Nə gözəl. Gözəl insanlara, saygı duyan, lütf edən insanların nə hamısına gözəl. Təşəkkürümü bildirirəm. Baxın, biz indi gələcəyik bu məsələyə. Rüyəngiz xanım studiyamıza gəlməyinə, Gülbəniz, Məmməd danışacaq bu haqda. Qarşımızda bir fəryad adında bir oğlan oturub. Dünya işığına həsrətdir. Bəli. Zəng edənlər söylüyürlər. Bunu elədi, onu elədi, bu var, o var, pisdi, yaxşı deyil deyənlər azdır. Bir nəfərin nömrəsindən gəlir bu zənglər. Amma ortada dünya işığına həsrət. Görmür. Bilmirik hələ bundan sonra görəcək ya görməyəcək. Mən ümid verici bir söz deyim. Doğulmuş görəcək. Balasının üzünü hələ görmür. Görəcək yox. Belə bir cəzanı kəsmək kimə haqq verilib? Kimin haqqıdır ki? Bir insanı dünya işığına həsrət qoysun. Bir ana bir balanı dünyaya gətirmək üçün bu studiyada indi doktorumuzu birazdan dəvət eləyəcəyik. Natiq həkim gələcək studiyamıza. Gəlsin elə, gəlsin. Elə bu abu havamızda qoy gəlsin doktorumuz. O da bizim ailəmizin bir üzvü, dəyərlimiz, əzizimiz. Qoy gəlsin, Natiq həkimlə gəlsin. Burada oturan insanlar var ki, bir bala həsrəti ilə neçə illərdir ki, həkimlərdədirlər. Qapılar döyürlər. Nəzirlər verirlər, qurbanlar kəsirlər. Deyilmi? Tamam. Bəs təsəvvür eləyin, sən doğmadığın, dünyaya gətirmədiyin, sənin olmayan və əziyyətini çəkmiş bir insan var ki, bu insan bunun əziyyətini çəkib, bunu doğub dünyaya gətirib, bəliyib, yedirdib, içirdib. Gəl doktorum, gəl, gəl, gözləmə qapıda, gəl. Xoş gəldin, buyurun doktor. Və bu adam əziyyət çəkib, bu ananın əziyyəti, bu ana nələr çəkir? Sən onun balasının gözünə necə turşunu atıb yandıra bilərsən? Necə qıya bilər, necə əlim? Azğınlıqdır, azğınlıq. Deyilmi Rəngiz ürək xan? Yox, ürək yox, bir də azğınlıqdır. Bir adamın... İnsanların bir-birinə qarşı hörməti, ehtibarı, izzəti, mərhəməti qalmayıb. Çox, çox az yaxşı insanlar qalıb, əfsus. Yox, niyə belə? Bax, bu ana nələr keçirdir indi? Əlbəttə yuxusuz gecələrlə zəhmət çəkdi. Olsun, mənim səhvimə görə məni Allah imtahan eləyəcək. Sən kimsən? Deyilmi? Əgər mən bəşəri və ya cəmiyyətə və ya xalqa və ya hər hansı bir şəxsə ziyan vermiş bir addım atmışamsa, qanun qarşısında cavab verəcəm. Elədir. Əgər yazılmamış bir cinayəti törətmişəmsə, mən Allahımın qarşısında cavab verəcəm. Sənin verdiyin, bəlkə sən gözünü çıxardırsan, bəlkə Allah Taala onunla səbbə alınacaq, sakitləşəcək və ona cəza verməyəcək. Bəlkə onun elədiyi günaha görə sənin göz çıxartmağın heç nədir. Allahın cəhənnəm əzabı var. Elə əzabları var ki, deyilmi doktorum? Elə əzabları var ki, sən ona bunu eləyirsən, amma sən onu eləməsən, Allah bəlkə 5 qatını eləyəcəkdi ona o dünyada. Elə etdiyin əməl var ki, onu burada sənə yaşatmadan Allah getmir insan. Yəni, əgər fəryad kiməsə sataşmışdısa da, əgər fəryad kiminsə evini yıxmışdısa da, əgər fəryad kiməsə pislik etmişdisə, sən bu addımı atmaqla fəryadın demək olar ki, günahından çıxartdın onu. Bir balaca yüngülləşdirdin. Öz çiyninə aldım fəryadın günahını. Bəlkə Allah Taala fəryada elə bir cəza çəkə verəcəkdi ki, bu onun yanında toya getməli olacaqdı. Deyilmi doktorum? Mən bir ümid verici şey deyim Zaur. Bu Rusiyanın istirahət kurort şəhərlərinin birində bir 5-6 il bundan qabaq belə bir hadisə olmuşdu. Şəhərin gözəllik müsabiqəsi keçirilir. Gözəllik müsabiqəsi olan qız bir oğlan istəyir onu. Mətbuatda mən bunu oxumuşdum o vaxt. Amma onu həmin hadisəni oğlan törətmişdi. Qızın üzünə atmışdı. Amma ona donor tapıldı. Bir milyonçu rus ona. Yəni, bərpa olması variantı var. Çünki onun obrisi gözünü deyə bilmərəm. Amma o işıq ki, istəyir ha. İşıq görən gözü var, işıq istəyir ha. Bəli, bəli. Donor gözü olsa o göz görəcək. Bəli, texnologiya o qədər inkişaf eləyib ki, bugün nədənsə kənarda deyilik biz. Yəni, ölümə çarə yoxdur. Ümid də var. Çox razıyam sizdən, alqışlayırıq bu fikri. Həqiqətən də, amma cəza verməzdən öncə düşünün ki, sizdən böyük Allah var, bizdən böyük Allah var. Allahın ixtiyarına buraxın nəyə görə deyirlər bəzən? Ona görə deyirlər ki, sizin verəcəyiniz cəza sizin hiddətinizin çərçivəsində və səviyyəsindədir.
Mən bu qədər hisslənmişəm, bu qədər cəza verməyə qadirəm. Allahın verə biləcəyi cəza və verə biləcəyi mükafat o qədər böyükdür ki, o insanların hiddəti ilə ölçülməz. Bunu biləsiniz. Ona görə Allahın ixtiyarına buraxın. Qoy Allah versin o cəzanı da, o mükafatı da. Allah cəza vermir. Yəni, verəcək əlbət. Verəcək. Necə vermir cəzanı? Allah verir. Verəcək. Belə insanlar var ki, ona verəcək. Allah cəza vermir. O şeytandırlar, o insan deyirlər. Onlar şeytandır. Şeytan, Allah eləmir. Allahın boynuna şər atmayın. Şər atmır. Bu Quran kitab yazır. Sən də elə danışırsın. Aydındır. Yəni, Allah Teala ilə ona görə Allahın cəzasının böyüklüyünü göstərirlər ki, İradə xanım. İnsanlar sağınsın, çəkinsin. Günah eləmə. Etməsin. Bəli. Edəcəksə, dönsün. Allahın böyüklüyünü göstər. İnsan unutqandır. İnsanı qorxuzmasan sevməyəcək. İnsanı qorxuzmasan anlamayacaq. Mən söhbəti nədən, mükafat müəllim deyir ki, Allah verib sənə cəzanı. Mən də deyirəm, yox. O şeytan əməli insanların işidir. O şeytana uyan insana Allahın elə işlərinə əl olmalı. İradə xanım, Zaur bəy dediyi o deyil əslində. O siz deyəni təsdiqləyir. Yəni ki, burada biraz anlaşılmazlıq olur. Yəni bu Allahın işi deyil. Bunu edənlər təbii insan eləyir. Şeytandır. Şeytan əməli insanlardır. İndi bilmirik kim eləyib bunu. Sadəcə olaraq bu şəxs var ortada. Hansı ki, biz bunun üzərində dayanmışıq. Mən indi qayıdacağam bu məsələyə, amma istəyərdim bura bir mələyi dəvət eləyəm. Bir mələk var. Dəvət elə. Gəlsinmi o mələk? Baxın görün nə gözəl mələk. O qədər təmizdir, o qədər saf, o qədər gözəldir. Gəl görüm qızım, gəl bura. Ah, gözəllər gözəl. Gəl bura. Doğrudan bir mələkdir, deyilmi? Çox gözəldir, Aytacım. Siz nəyisiniz, Aytacım? Xalasısınız. Aytacım, xoş gəldin. Səfa gətirdin. Nə yaxşı gəldin. Aytacımı mən görün nə vaxtdan tanıyıram, düz 4 il bundan qabaqdan. Bu Aytacım mənim. Gələcək indi ekranlarınıza. Aytacın anasıdır. Bizim öz aramızda verilişində gəlmişdir. O vaxtdan bu yana Aytacı bir, o türklərin sözü olmasın, bir türlü skaliozu ilə bağlı nələr eləməyə cəhd göstərir, əlimiz boşa çıxır. 3-4 ildir ki, təqib eləyirik. Aytacımıza nə eləyək ki, düzəlsin, əlimiz boşa çıxır. Nə eləyək ki, düzəlsin, əlimiz boşa çıxır. Və dünən şükür Allaha, Bubnovski bizə zəng elədi. Bizə qoşuldu. Və dedim, Allah, sənə şükür. Gec eləyərsən, amma eləyərsən. Və Aytac, bax, o gün bugün imiş. Allaha şükür. Bir... Gəlin yanına, gəlin yanına zəhmət olmasa. Görürsünüz, yəni bir şeyi insan səbr elədikcə, özdə bir ailələri var, evlərində olmuşdum, evlər varmı Sevinç? Hə, evlərinə getmişdik. Və buradan bir bazarlıqla evlərinə getmişdik. Aytacım anası, iki bacısı və özü bərabər yaşayır. Və biz Aytacımıza əlimizdən gələni eləməyə ha çalışdıq, bir yerdən yapışdıq, boşaldı, yapışdıq, boşaldı, yapışdıq, boşaldı. Yox, skalioz da onda, onurğası ilə bağlıdır. Və Allaha yalvardım ki, ya Rəbbim, elə ki, belə bir mərkəz gəlsin bizimlə bərabər olsun və Aytacımızı da ora göndərək, Aytacımızla bərabər ehtiyacı olan insanlarımızı da ora göndərək. Dünən bir filmə baxırdım, o Şindlerin siyahısına, yəqin ki, amma baxıb o filmə. Onun son bir yeri var. Son bir yeri, final. Orada onun xilas elədiyi yəhudilər ki, vardı, biri dişini çəkir, ona bir üzük düzəldirlər. Ona bir üzük düzəldirlər. Milyardları olan insan o üzük əlindən düşəndə tez yerə əyilib onu axtarmağı daşların arasından fikir vermişsinizmi? Necə həyəcanla. Və qalxır maşınına tərəf gedəndə
Onu artıq həbs eləməyə aparırlar qul əməyindən istifadə elədiyinə görə. Həbs eləməyə maşına minib gedəndə deyir, neynirdim mən bu maşını? Bu maşına 10 nəfəri xilas edə bilərdim. Neynirdim bu medalı? Bu medal ən azı 2 nəfər. Yox, yox, 1 nəfər də artıq. Bir nəfər də artıq ola bilərdi. 13 nəfər mən artıq xilas edə bilərdim. Nəyimə lazım idi bütün bunlar hamısı? Yəni, şükürlər olsun. İnsan təəssüflər olsun ki, son məqamda hiss eləyər bunu. Amma biz şükür olsun ki, hər an hiss eləməyə çalışırıq. Və ona görə də Aybəniz xanıma bir daha alo deyirəm. Aybəniz xanım. Bəli. Gözəl xanım. Əleykümə salam, belə 5 də artıq. Qonaqlarınız da auditoriyanı salamlayır. Görürük siz qəşəng qızımızı buradan. Gördünüz? Bəli, bu xoş ailəsi toplaşıb hamısı televizorun qabağında baxırıq qızımıza. Allah qoysa biz onu götürəcəyik, onun problemlərinə məşğul olacaq. Qızım, gəl yanıma sən. Qoy Sevinç bibiniz indi sizi belə qəşəng göstərəcək. Bizi belə ikili kadrda da göstərəcək hər ikimizi. Aybəniz xanım, mərkəzinizə o qədər güvənimiz var ki... Bəli, inanın, mənim hələ demədiyim şeylər var. Bunların hamısını biz söyləyəcəyik. Aytacımızı sizə təhvil veririk. Bəli, bəli. Biz Aytacı götürürük. Allah qoca Aytacı sizə böyük işləyəcəyik yolun üstündə yaxşı-yaxşı. Həkimlərimiz, diabetologlar... Baxın, mən hər gününü təqib eləyəcəm, ha, Aybəniz xanım. Hər gününü, özdə video görüntü şəklində, hər gününü. Bəli, Zarun müəllim, biz hazırız. Mən bilirəm ki, sizin orada peşəkar həkimləriniz var. Mən bilirəm ki, sizin orada peşəkar müəllimləriniz var. Hansı ki, məşğul olurlar o insanlarla. Mən bilirəm ki, sizin orada çox bahalı avadanlıqlarınız var ki, Azərbaycanda heç yerdə bu yoxdur. Mən bilirəm ki, siz birbaşa Bubnovskinin özü ilə təmasda olan insanlarsınız. Mən bilirəm ki, bir neçə müddətdən sonra onun qızı ilə ya oğlu ilə biz burada canlı-canlı söhbət eləyəcəyik. Və mən bilirəm ki, mənim aytacımı siz mənə sap-sağlam qaytaracaqsınız. Bəli, Zahar müəllim, biz aytacını götürürük. Bizim həkimlərimiz dediyimiz kimi, xüsusi hərəkətlər kodlaşdırılmış, xüsusi hərəkətlərlə, xüsusi trenajorlarla, həkim kollektivimiz, reabilitolog kollektivimiz, bizim o gözəl balamızla, Aytacla məşğul olacaq. Mən xahiş edirəm, sabah bir dənə həkiminizi göndərirsiniz, bu qanun kitablı, yazılı, qaydalı şəkildə. Gəlir bura, məndən Aytacı sap-sağlam alır qucağına, götürür, aparır Bubnovskiyə, sonra da sağlam-sağlam mənə qaytarıb gətirir bura. Bəli, Azar müəllim. Sabah Aytac xanımı bir həkim göndəririk. Təşəkkür eləyirəm. Öz ölkəmizə, çox sağ olun. Təşəkkür eləyirəm, çox sağ olun, minnətdaram sizə. Aytacım, buyurun studiyamıza, keç qızım, keç gözəlim, Allah səni qorusun. Liana'nın bircə arzusu var. Ata həsrəti bitsin, qohumlar ona sahib çıxacaqmı? Xəqani hardadır, atadan niyə xəbər yoxdur? Birazdan bizimlə səndə. Və biz davam edirik hər-hazırda. Rəngiz xanım. Məmmədlə bağlı istəyərdim birinci Gülbənizlə bir, yoxsa sizinmi deyəcəyiniz vardı. Çünki neçə gündür burada söhbətlər gedir ki, Məmməd bacı qardaşlarla münasibəti soyuqdur, bu da onların xətrinə dəyib, yəni Gülbənizin xüsusilə xətrinə dəyib bildiyim qədərlə. Və sizi bu ailə ilə bağlayan nədir ümumiyyətlə? Deməli, Gülbəniz xanımın əmisi mənim qohumumla evlidir, belə qohumum. Bir də ki, çox möhkəm rəfiqəyik. Bircə ilk o sözü demək istəyirəm ki, Gülbən Samiri bir insandı ki, sadə bir formada deyəcəyəm, bir banka ona versən ki, Gülbəniz, bunu sənə tapşırdıq, onu hamı paylayacaq insanlara, özün oradan o milyardların içindən işini götürməyəcək. Belə bir qəlbə malik insandı bu. Bu xəsiyyətdə. Qaldı ki, bu bizim Azərbaycanımızın tanınmış, doğrudan da yaddaşlarda, ürəklərdə sevilən, yaddaşlarda qalan tarixdə, kino tarixində, teatr tarixində qalan bir sənətkarın evladıdır. Mən bilirəm ki, Gülbəniz xanım nəinki qardaşı,
dostu üçün də canından keçən xanımdır. Amma elə şeylər var, onları burada açıqlamaq olmur. Elə şeylər var, utanırlar. İnanın ki, bacı qardaş ikisi o qədər utancaqdılar ki, bilmirlər nə desinlər. Aydındır. Səhv mən bildiyim qədərinə informasiya verən də olur, amma elə deyil. Gülbəniz xanımın özünü də orqanlarında nə isə burada xırdalamaq demək istəmirəm. Mən bildiyim qədərinə hal-hazırda Eldəniz bəyin, deməli Məmməd bəyin xanımının da onkoloji problemi var. Bəli, bəli. O böyük bir əməliyyat keçirib, zobdan da əməliyyat keçiribdir, ağır bir əməliyyat keçirib və onun da öz böyrəyini vermək ehtimalı sıfırdır. Gülbəniz xanımın da bir problemi var? Var, mən onu bilməsin. 2-3-dür. 2-3-dür. Mikrofonu alın zəhmət olmasa. Digər mikrofonu sizdir. Rizal bəy, Məmmədin bu xəstəliyi belə gözlənilməz oldu, biz üçün ağır bir zərbə oldu. Mən heç bilməzdim o insult keçirici. Biz əvvəldən heç bilməmişik onun böyrək problemi olub. Belə birdən-birə elə təzyiqi qalxdı, yıxıldı, apardılar, dedilər insult keçirib, beyninə qan sızıb. Ondan sonra biz o insultdan sağalandan sonra biz onu yoxlatdırdıq, bildik ki, bunda böyrək problemi var. Hətta heç Məmməd heç bilmirdi, heç o əməliyyat haqqında fikirləşmirdi. Çünki ona olmazdı. Hələ bir il demişdilər, dializ alınmalıdır. Ondan sonra əməliyyatı fikirləşərik, onlar olmaz. Mən hətta getdim, Məmmədin xəbəri olmadan yoxlanıldım. Mənim çünki bəzi problem var səhhətimdə, belə çox ciddi problemlərdir. Açıqlamaq istəmirəm. Yəni, səhhətiniz buna imkan verir. Mən yenə də istədim, qardaşım, mən yenə də deyirəm, məndən... Gülbəniz, içəri girəndə gözünüz bu tamaşaçıların arasında kimi gördü? Sizə bir tanış sima varmı orada? Heç bir tanışsıma yoxdur mu? Heç birisi. Lap birinci cərgəyə baxın. Kim? Donorlarım deyirsiniz. Bəli, konuşdum tanışdım. Görüşdünüz mü onlarla? Görüşdüm. Hə? Mədə də hətta sual verdim ki, nəcə burada deyirlər, orada oturublar. Belə bir bağrınıza bastınız mı bir bacı kimi ki? Yox, mən əlində ona gəlmək istəyirdim, onlara təşəkkür bildirmək istəyirdim. Bir bacı kimi bağrınıza bastınız mı ki, mənim qardaşıma böyrək verməyə gəlmişsən, gəl səni bağrıma bas. Bəli, mən elə onun üstünə gəlmək istəyirdim. Çağır o zaman. Salih bəy var, Samir var, şairimiz. Valla, Samir artıq bir fenomenə çevrilibdir. Şair Samir. Alın mikrofonu Gülbəniz. Və görün, bir bacı qədər ürəyi yanan bir insan. Deyil mi? Allah təala yer üzünə də mələklər göndəribdən. Görürsünüz, Rəngiz xanım, bəyək dediniz ki, elə bir mərhəmət hissi qalmayıb, elə bir nəsə qəddarlaşıb. Yox, mən dedim, yaxşı insanlar azdır. Var. Mən demədim tamlığında. Var, var, var. Bax, Gülbəniz, bu böyrək verən insanlardan biridir. Amma bunun bir ciddi bir tərəfi var. Ondan biz danışacağıq. Amma istəyərdim ki, bu arada da bir keçi deyək bizim doktorumuzun gözləyən xəstələrinə. Bizim əziz doktorumuz bir əməliyyat elədi. Elə bir əməliyyat ki, çox ağır bir əməliyyat idi. Zatən onun elədiyi əməliyyatların hansı yüngül olub ki, elə bir vəziyyətdə gedirlər ki, yanına son ayaqda. Doktor, gəlmişik. Özdəki bir şey var, bir dəfə getdim yanına. Harada nə xəstə, o orada yarım qalıb, bu burada pis gündədir, o orada pis vəziyyətdədir, masanın üstündədir. Natiq tez gəl, natiq tez gəl. Natiq elə bil ki, xəstəxananın içində ayrıca olaraq bir təcili tibbi yardım, belə deyək də, özün makinəsidir, maşınıdır elə bil ki. Yəni, kimin əli yanır, dərhal doktoru çağırır. Kimin əli yanır, dərhal doktoru çağırır. Sitarəmizi istəyirəm, çağıram, gəlsin bura. Çox böyük bir əməliyyat elədiniz və Allah sizə kömək olsun ki, bu yaxşılığı elədiniz, həqiqətən. Dəvət eləyək, gəlsin.
Sitariyə bir yox, iki yox, üç əməliyyatı birdən. Qardaş, sən qurduraya yemisən, valla. O, bəzən o, Nəsimiyə baxdı, bu cılız bəcəndə iki cəhan necə sığa bilər? İndi baxın, görün, bu ürəyin sahibi. Sara, necəsən indi, yaxşısan? Çox sağ olun, mənim, çox yaxşıyam. Allah sizi var, siz sayənizdə yaxşıyam. Doktor, nələr elədiniz? Böyük əməliyyatlar oldu. Üç əməliyyat birdən hər halda balaca olmaz. Hər kəs salamlayıram. Bayaqdan otursam da indi salamlayıram, bağışlasınlar. Sara xanım, uşaq dünyaya gətirən zaman böyük travmalar alınır. Yəni, üç əməliyyatı eyni anda icra etməmizin səbəbi, yəni belə deyəlim, narkoz almışkən, yəni spinal anesteziya getmişkən, üç əməliyyatı biz edə bilərdik ona. Orqanizmas da maşallah icazə verirdi, durum, sağlıq durumu icazə verirdi. Hiss olunur elə. Somatiki bir problemi yoxdur. Sən üçünü də elə eləmirsən, eləmə ümumiyyətlə, hə? Üç əməliyyatı icra olundu, kalparafiləri olundu, levatoroplastikası olundu. Yəni, anadan necə doğuldu, elə sapba sağlamdı. İnşallah. Çox sağ olun, doktor. Sağ olun, sizin sayınızda. Təşəkkür edin. Sağ olun, Allah var eləsin hamınız. Sara, harada müraciət eləmişdiniz bizə? Mən elə... Hansı bölgəmizdən? Zərdab rayonundan. Zərdabdan? Bəli, bəli. Allah, bir türlü gedib o Zərdaba çıxa bilmirəm də mən. Vallahi gedib çıxa bilmirəm elə. Ha deyirəm, gedəm Zərdaba, gəlim, gedəm gəlim. Zərdaba, gedib çıxa bilmirəm. Nə olar ki, qışda da gedim. İnsan bir yeri sevərsə, qışını da sevər, biz, yazını biz da sevər. Qurbanız sizə. Yayda getməyəm. İnşallah gedərəm Zərdaba Allahın köməkli ilə. Uğurlar arzulayıram. Çox sağ olun. Doktor, çox sağ olun. Minnətdaram. Əllərinizə sağ olun. Sağ olun. Sağ olun, var olun. Nə yaxşı ki, varsınız. Alqışlarla yola salırıq Sarəmizi. Gülnar və Natiq sizdən cavab gözləyir, doktor. Deyək. 5 ilin ailə qrupla. 2012-ci ildə bəli. Ailə həyatı qruplar. 5 ildir ailəlidirlər. Düzü bu dəfə lap net deyəcəm hər şeyi. Həmişə deyirəm, prosto biraz deyirəm ki, sonra yəni, uşaqları olacaq. Ancaq dirək demirəm ki, süni mayalanma. Yəni IVF açıq demirəm. Bağışlasınlar, bu gündən sonra bunu demək zorundayam. Yəni sizin kimi gələnlər bunu məndən çox ısrarlı istəyir ki, niyə televizorda bizə efirdə, canlı efirdə elə açıq demədiniz. Qəfildən atəş açıldı. Mən birinci zərbəni orada aldım. Mən o xəstəliyi qəbul eləmədim. Can dəmirdən deyir ki, insan da özünə sənətkar deyər. Mən həyatda şanslı insan deyiləm. Və biz davam edirik. Doktor, yarımçıq qaldıq. Bayaq fikirləriniz yarım qaldı və bu ailəyə deyəcəyimiz xəbəri söyləyək, zəhmət olmasa. Gülnar xanımı dedi, aldıq, müayinəmizi etdik. Böyük bir problemləri yoxdur. Yəni, o qədər də dərin problemləri yoxdur. Çözülə bilən bir problemlərdir. Fəqət? Amma yoldaşı Natiq bəy də problemlər çox dərindir. Bu problemləri nəzərə alaraqdan, amma özlərinin uşağı olacaq, bunu buradan deyirəm, vurğulayıram. Süni mayalanma yoluyla. Süni mayalanma yoluyla, yəni tüp bəbə, IVF yoluyla bunların uşağı olacaq. Yəni belə qaldı ki, otursunlar, zaman itirsinlər, uzun süre dərman müalicə alsınlar, bu yolla uşaqları olmayacaq. Amma IVF, süni mayalanma ilə uşaqları olacaq. Hansı ki siz bunu etmirsiniz? Yox, bunu mən etmirəm. Çünki etmirsiniz. Etmirsiniz. Bunu bilirsiniz, özünüzdür. Bəli. Sizə bir xəstəmizi də təhvil verəcəyik, amma birazdan bu hafta danışacaq. De gəlsin taksi xidməti. Bəh!
İradə xanım, de gəlsənə demişik, bu gün gəlib sizi aparacaqlar. Gələndə niyə demirdin? Öpürəm sizi. Yəni. Yəni. Mən təəccüblənmirəm artıq. Yəni, bana gələnlərin buranın suyundandı. Yəni, mən təəccüblənmirəm artıq. Sizə qurbandı. Yetər ki, siz bir kəlmə deyin. Deyin, gəlsin. Çox sağ olun, bu dəfə mən Elmirlə gəlir. Xeyr, mən sizi Elmirlə buraxa bilmərəm. Oğlum da olsun. Xeyr, oğlun olmur, istəyir belə gözünün işıq olsun. Elmir həmişə ünvanları səhv salır. Aparar başqa evə qoyar, evimiz yıxılar. Yox, Elmir elə deyiləm, hə? Yox, ona mənim etibarım yoxdur. Bir psikolog kimi çox güvənirəm. Amma adamı aparıb evinə qoymaq anlamında biraz şübhələrim var. Ona görə də xahiş edirəm, mən de gəlsinə çox güvənirəm. Sizi bugün buradan de gəlsinlə yola salacağım. Ulduz 33-33. Və burada bilirsiniz ki, artıq hər kəsin dilini əzbərinə çevirib. Qardaş, hara gedək? Bir de gəlsinə deyin, gəlsin, sən aparsın deyirlər. De gəlsin. Dediniz, gəldi. Çox gözəl bir adı var. Ulduz 33-33. Zəng eləyin, anında sizə zəng vuracaqlar. Sizdən heç konturda getməyəcək. Rəngiz xan, maşınlansınız, yoxsa de gəlsin, gəlsin? Maşınlanam, amma ki, de gəlsinə ehtiyac həmişə var. Həqiqi var. Belə de, Zahar, maşınlanam. Amma istəyirsən, de gəlsin. Programa gedəndə, toya gedəndə, təbii ki. Yox, deyin, Zahar, maşın var, amma istəyirsən, de gəlsin. Təbii. Valla, taksilərimizdən hamı razıdır. Şükür ki, belə taksilər var. Nə gözəl. Kibimizə də uyğundur, hər şey uyğundur. Elə deyin, gəlsin də. Dün, o gün Hicran xanımı da biz yola salanda məhz, baxın, bizim Məmmətlə bərabər de gəlsin taksi xidmətinə dedik, gəldi apardı. Bugün İradə xanım aparacaqlar. Nə yaxşı ki, var bu taksi. Valla, canımız qutardı, rahatlandıq. Ulduz 33-33. Deyin, gəlsin. Fəs salam, qutardı, getdi. Və... Sürər onun maşının. Əlbəttə, ayıq sürücü xidməti də var. Nə gözəl bilir, baxın. Deyəsən, istifadə eləmişsiniz. Siz reklamlar işləyir. İstifadə eləmişsiniz, yoxsa yox? Bəli. Ondan istifadə eləmişsiniz? Maşından istifadə eləmişəm, taksidə, amma sürücüsüz. Və Faiq nəsə söylüyordunuzsa, söyləyin. Aha. De gəlsinlə biz onu təşkil edəyərik, problem yoxdur. Lor Hospitala təşəkkürümüzü bildiririk. Qulaq eşitmə əməliyyatları, burun əməliyyatları, qırtlaq əməliyyatları, zob əməliyyatları yüksək peşəkarlıqla Lorda icra olunur. Və biz də bura o gün 25 xəstə göndərdik. Hansı ki, onları bizə sap-sağlam əməliyyat edib qaytaracaqlar. O qədər güvənirik ki, bu addımı atırıq. Təsəvvür edin, biz hər adama belə güvənmərik. Baxın hələ, 25 insanın 25-i də getdi. Lor Hospitalın peşəkar həkimləri tərəfindən yoxlanıldı. Bir bəbir, hamısını və onlardan 17 nəfərinə əməliyyat artıq göstərişi var, əməliyyat göstərişi var. Onların hamısını bizə sap-sağlam əməliyyat edib bir-bir qaytaracaqlar özümüzə. Allah canlarını sağ eləsin. Kim narazı olar belə insanlardan? Valla, bizim lorumuz varsa, bizim burun-boğaz problemimiz olmamalıdır, zob problemimiz olmamalıdır. Biz təşəkkürümüzü bildiririk Lor Hospitala və Vera Zola təşəkkürümüzü bildiririk. O isə qurd əleyhinə bir preparatdır. Qurd xəstəlikləri uşaqlarda, baxın, immunitet aşağı düşdü vay o gündən. Ona görə də qurdları bədəndə o parazitləri məhv eləmək lazımdır. Məhv eləməyində ən gözəl yolu verazoldur. Verazolu içirsiniz. Yoxdur. Yoxdur, heç belə gedin mikroskopla daxtarsanız orada qurd tapa bilməzsiniz. Ona görə də mütləq şəkildə verazolu qəbul edirsiniz. Böylə an oldu sizə, sizi lora göndərəcəm. Ondandır. Hava dəyişir də, soyuqlaşır ona görə. Deməli, biz Verazolumuza təşəkkürümüzü bildiririk. Nə yaxşı ki, bizləndilər. Minnətdarlığımızı bildiririk. Telefon nömrələri 050-479-8459. Sponsorlarımız haqda bu qədər. Liana'nın bircə arzusu var.
ata həsrəti bitsin. Qohumlar ona sahib çıxacaqmı? Xəqani hardadır? Atadan niyə xəbər yoxdur? Birazdan bizimlə səndə. Mən burada oturan Gülbəniz xanıma və Məmməd bəyə söyləmək istəyirəm. Böyrək köçürmək əməliyyatı bugün Azərbaycanda mümkündür. Bunu transplantologiya çox rahatdır. Bu əməliyyat o qədər rahatdır ki, olmayan kimi. Amma baxıb kimlər üçün? Gəlin açıq danışaq. Burada çox belə hallar olub və xəstənin öz seçiminə biz buraxmışıq. Qohumlarına, yaxınlarına, ona arxa duran insanlara. Çünki sabah kimsə yaxın durmayanlardan bir də görəcəksiniz ki, hələ çox gün biz burdan heç kimin adını çəkməmişik. Mən dönə-dönə özür istəyirəm. Bir bacınız, o qədər pis oldum ki, mən o hadisəyə, böyük bacınızın atdığı adıma görə. Biz özümüz də pis olduk. Ki, hələ heç biz nə kimin adını çəkmişdik, siz baxdınız vermişə, baxırsınız. Bəli, bəli. Kim burada adı hallanıb ki, biz filan kəsə zəng vurduq, zəngimizə cavab vermədi, filan kəsə dedik, bu olmadı, o olmadı. Və bizə çox belə xoşa gəlməz sözlər yazıb, onlar hamısı məndə durur. Yəni, Allah canını sağ eləsin. Yəni, görün, hələ heç biz heç kimin adını çəkməmişik bu şeylə rastlaşırıq. Görün, sabah Allah göstərməsin, deyə şər deməsən, xeyir gəlməz. Adam əməliyyata gedər, başına bir iş gələr, nə baş verər burada. Onda birbaşa hücum çəkər qapımıza ki, bilirsiniz nə var, qardaş? Mənim qardaşım gəlmişdi, sizə nə olmuşdu? Çox çətin bir məqamdır. Mən açıq danışmağı xoşlayan adamam. Mən xoşlamıram ki, üst örtülü... Televiziyanı müdafiə nöqtəyi nəzərdən mən həmişə sizlə oppozisiyada olmuşam, o mənada ki, elə iş görmək lazımdır bəli. Ki, nə bu tərəflik, nə bu tərəflik. Bəli, bu, qardaş, sənin işdir. Əməliyyatın riskli əməliyyatdır. Bu əməliyyatı icra eləmək asandır. O böyrəyi alacaqlar, uyğunluqlar yoxlanılacaq onsuz da. Arifədə də, Samirdə də, Salihdə də və digər insanlarda da. Hansı uyğun gələcək, bu seçiləcək. Sonra onun psixolojisi yoxlanılacaq. Psixolojisi yoxlanılandan sonra hüquqi tərəfi yoxlanılacaq. Notarial qaydada bu adam həqiqətən dəmi. Bilirsən, Məmməd, mən sizi başa düşürəm. Bu sizə belə asan gəlməsin. Bu biz bilməliyik dəqiq ki, Arifə təmənnalı verir böyrəyini, yoxsa təmənnasız verir. Sabah Arifə durub gəlib, incimə sözümdən Arifə, mən inanıram sənin səmimiyyətinə. Amma durub gəlib qapının ağzına dayanacaq. Haq ATV-nin ya da sənin. Qardaş, sənə böyrəyimi vermişdim, uşağım acından ölür. Pul ver, gedirəm onu dolandırmağa. Məsəl üçün, bu Arifəyə aid deyil. Məsəl üçün deyirəm. Və yaxud da Salih gələcək ki, qardaş, sənə böyrək verməmişəm, mənim böyrəyimi daşımırsan, nə olsun ki, notariusdə bunu qeyd eləmişəm, mənə bunu eləməlisən. Bu da belə. Sən artıq bir böyrək dərdindən qutarıb, bir psixoloji baskı altında, vicdan əzabı altında qalacaqsan. Bizdən 10 cümlədən. Bunu da qoydum bir kənara. Sənin əməliyyatın riskli əməliyyatdır. İnsult keçirtmiş bir insanın böyrək köçürmə əməliyyatına getməsi digər böyrək köçürməyə gedən insanlardan daha risklidir. Çünki sən o əməliyyatdan iflic vəziyyətində də çıxa bilərsən. Mən dünən həkimlərlə araşdırmışam bunu. O əməliyyatdan sağ-salama çıxmaya da bilərsən. Allah göstərməsin. Sabah kim cavabını verəcək? Sən bütün bunların hamısına hazırsan mı? Biz buna qol qoymuruq. Sənə donor lazımdır. Təşkil edirik. Yanındayıq. Uyğun gəlir. Yenə deyirəm, əməliyyatına da köməkli eləməyə hazırıq. Amma sabah bizi sorumlu bilmə bunda. Çünki bu risklərin sənə nə olduğunu biz anladırıq burdan. Mən özümü savunmaqdan ötürü, sığortalamaqdan ötürü bunu demirəm. Bəli, bir tərəfdən sığortalayıram. Niyə də yox? İşte biz, qardaş, bilirsiniz, çətin məsələ. Vüsalın, Allah rəhmət eləsin, timsalında biz bunu gördük. Bəli. Və bunu əvvəlcədən də dedik ki, həkimlər dedi ki, ay, Amerikadan filan kəs gələcək, 10 nəfər oradan gələcək, buradan gələcək. Bir dəfəyə bir ağacı da 10 dəfə sındırıb şey eləmək olmaz. Bunlar dedi ki, bunu eləyəcək, bunu eləyəcək. Görürsən ki, getdi, tələf oldu, Allah rəhmət eləsin. Qisməti eləymiş. Amma bu məsələdə o böyrək verənlərə də mən deyirəm. Hələ siz o qədər ümidli olmayın ki, sizin böyrəyiniz yarayacaq ora. Bunu həkimlər yoxlayacaqlar, analizdən keçirdəcəklər və sizin axırıncı momentə qədər sizin imtina eləmək ixtiyarınız var.
Yəni o demək deyil ki, yəni biz çox insanlar görmüşük ki, Rəngiz xanım əməliyyata qədər gəlir, hətta doğma bacısıdır, qardaşıdır. Əməliyyat günü imtina eləyir. Deyir, bilirsiniz nə var? Bir də adamlara elə asan gəlməsin, böyrək köçürtmək, qaraciyər köçürtmək. Nə qədər uyğunluq testləri yoxlanılır? Bir, qan uyğunluğu, böyrəyin toxuma uyğunluğu. İki, daha sonra bunun psixoloji uyğun gəldiyi, gəlməməyi. Qan qrupu, nəyi, hamısı yoxlanılır. Və bundan ötürü kifayət qədər məsrəflər xərclənilir. Bütün həkim heyəti o yığılır. Bunun cərrahı, cərrahın assistentləri, anesteziyoloqları, qan analizi götürənləri, bununla məşğul olan deyək ki, nefroloqları toplaşırlar, məsləhətləşirlər. Hamı kollektiv şəkildə yığılır bir insanın böyrəyinə əməliyyat eləməkdən ötürü bir aydan, iki aydan çox buna vaxt həsr eləyirlər ki, hazırlıqlar gedir. Və bəzən elə olur ki, iki aydan sonra bir adam gəlir, böyrək gəl, verən gəlir, deyək ki, qardaş, mən böyrəyimi vermək istəmirəm, qorxdum. İki ay elə bil, getdi. Baxanda mən sizin verilişə baxdım. Getdi. Rəşad Çolan özü də dedi ki, mən bu əməliyyat riskli əməliyyatdır. Bəli, dedim, amma o demədi ki, mən bunu eləmirəm. O deyir, mən eləyirəm. Risklidir. Qarantiya nədir? Yəni, heç bir əməliyyatda qarantiya yoxdur. Deyilmi, doktor? Tibdə qarantiya var mı? Bilirsiniz, Zaur müəllim, ən çox bu... %100 bu belə olacaq deyə bilmərik. Çünki insanlar hamı standart deyilik ki, inqubator deyilik ki. Bu problemi ən çox biz həkimlər yaşırıq, qarantı sözü. Orada da ən çox ginekologlar. Fertilitə ilə sonsuzluqla məşğul olan ginekologlar daha çox bu problemlə üzdə qalır. Bizə qarant ver ki, bizim uşağımız olacaq, neçə aya olacaq. Elə bir konkret suallar soruşurlar ki. Əstəğfurullah, insanlar yəni, Allah deyil ki. Əstəğfurullah. Əstəğfurullah. Bu narkoza girdi, çıxmadı. Hansısa bir beyin yani, dekortikasiya oldu. Yani. Nəsə, hansısa bir hadisə oldu əməliyyat sırasında. Embol oldu. Yəni, ona görə deyirəm ki, doktor, çox özür istəyirəm. Məmməd, mikrofonu götürün zəhmət olmasa və bacınız da, sizdə doğma olan insanlar da oturun bunun üstündə əsaslı bir düşünün. İradə xanım xəttədir mi? İradə xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Əvvəla sizi təbrik eləyirəm. Çox sağ ol. O gözəl balanızı Allah qorusun. Allah xoşbəxt eləsin. Biz sizlə bir dəfə görüşmüşük, söhbət eləmişik. Çox dəyər verdiyim bir insansınız. Hörmətim var sizə. Allah canınızı sağ eləsin. Hər zaman salamat olasınız. İradə xanım, yəqin ki, neçə gündür ki, qulaq asırsınız. Yəqin ki, bu Arifə xanıma və digər donorlara sizin də bir ürək sözləriniz var. Bəli, var. Çox sağ olsunlar. Bu atdım atırlar. Yəni ki, yəni, mən onları qəhrəman hesab edirəm. Allah razı olsun onlara, onlardan, yəni, sevindim bir tərəfdən, amma ki, bir tərəfdən də pis oldum ki, bu əməliyyat riskli əməliyyatdır. Bəli. Yəni, amma başqa bir şey xəbər gözləyirdim. Gözləyirdim ki, yəni ki, sevindirəm, amma təşkil olsun ki, belə olmadı. Allahın əlində hər şeyə qərarı Məmməd verəcək. Yəni, bak, görürsünüz, halalısınız, xanımısınız, övladının anasısınız. Siz də deyirsiniz ki, qərarı Məmməd verəcək. Evinin adamısınız, yenə də deyirsiniz ki, qərarı Məmməd verəcək. Bilirsiniz, İradə xanım? Bəli. Mən çox təəssüf eləyirəm ki, belə bir nöqtədəyik. Həqiqətən, çox üzülürəm ki, belə bir nöqtədəyik. Və onun təmənnası, bugün bu saat onun məsrəflərindən, onun qiymətindən, onun köçürülməsindən, donorundan söhbət getmir, ha. Bunların hamısını qoyduq, bunların hamısını həll olunmuş hesab eləyin. Bu heç. Bu elə bil ki, həll olunmuş bir məsələdir. Bunu bildik. Söhbət riskdən gedir. Bəli, bilirəm, başa düşürəm. Yəni ki, çox riskli əməliyyatda insult keçirməsəydi daha sərbəst olardı. Bəli. Yəni, dializlə də çox həyat sürmək olmur. O, yəni ki, mən görmüşəm ki, yəni, su yığılır insanın bədəninə, hava çatışmamaqlı olur, əziyyət çəkirlər.
Gəlin, belə də söyləyib, dializə gedən xəstələrimizi də qorxuzmayaq. Dializlə uzun illər yaşayan insanlar var. Allah hamısına can sağlığı versin. Amma yenə də ki, insanın orqanizmindən asılıdır. İnsan güclüdürsə, onu dözər ömür boyu. Doğru. Zəifdirsə, onu dözə bilməz. Mən də qorxutmuram, yəni. Məhməd bunu özü də bilir. Özü də gəlir, danışır mənə həmişə belə şeyləri. Yəni, yenə deyirəm, hə, yəni belə bir məqam da var. Hə, hər şey çox yaxşı da ola bilər. Bəli, zəlbəli. Yəni belə bir məqam da var. Hər şey çox yaxşı da ola bilər. Onu biz bilmirik. O Allahın əlindədir. Yəni mən hər zaman Məmməd insult keçirdəndən, yəni hər zaman Allaha dua edirəm. Hər zaman namazlarımda yalvarıram Allaha ki, yəni Allah onun şifasını versin. İndi övladımız oldu. Allah təala, yəni ki, balama görə Məmmədi bizə bağışlasın. Onu istəyirəm Allahdan. Amin. Amin. Yəni Gülbəniz, yəni mikrofonu mən götürdünüz. Nəsə deməyisə. Alın, götürün, götürün. Nəsə var ürəyinizdə? Mən də istəməzdim əməliyyata girsin. Məmmədin qərarıdır, nə deyim? İstəmirsiniz əməliyyata girsin? Yox, qorxuram. Yəni istəyərdim əməliyyat, o siz deyirsiniz risklidir deyənə istəməzdim. Amma Məmmədin qərarıdır, sabah bizə deyər ki, mən istəyirdim. Məmməd cavandı, güclü oğlandı, insultdan da tez sağaldı. Məncə əməliyyat nə bilim, uğurlu olar. Allah kömək olsun, amma həkimin, bu işin mütəxəssis həkimin dediyi fikirlərə biz qulaq asılıq. Həkim buyurun. İnşallah yaxşı olar. Allahdan kəsirim, yəni heç nə kəsə bilməz. Yaxşı olar. Uşağının səsidir. Bəli. Telefondan gələn səsə bax. Qır, qır. Və xanımınız da bir şəhid qızıdır. Və İradə xanım. Bəli. Allah atanıza rəhmət eləsin. Torpaqlarımız uğrunda canından keçmiş bir insan. Allah ölənlərimizə rəhmət eləsin. Və söylüyür ki, mənim artıq Məmməddən və dünyaya gəlmiş balamdan başqa kimsəm yoxdur. Məmmədi itirsəm, sanki özümü itirərəm, söylüyor. Bəli, Zahir müəllim, mən uşaq vaxtında 10 yaşında atamı itirmişəm, atam şəhid olub Qarabağ müharibəsində. Yəni onu, atamı itirmişəm, dayaqsız qalmışıq, böyüksüz, ailə başçısız qalmışıq. İndi, yəni gözəl balamız oldu, yəni olaqsam istəyirəm ki, Allah ona şifa versin, yəni istəmirəm, yəni ki, yenə bu həyatda acı acılığı yaşayırsa. Səsə. İstəmirəm yoldaşımı istəyirəm. İradə xanım, baldızınızdan razısınızmı? Amma həqiqəti deyin Allah rızası üçün. Bəli. Gülbəniz xanımdan razısınızmı? Allah rızası üçün amma düzün deyin. Bəli. Əlbəttə çox razıyam. Necə baldızdır? Mənim baldızım həmişə bizə əl uzadı. Həmişə problemlərimizi həll edir. İndiyə kimi, yəni uşaq doğulandan, yəni maşınla gəlir, uşağa Onlar biraz da eldənizi deyək. Yəni, onlar deyil. İradə, onlar biraz da eldənizi eşidək. Kim olan? Zahir
Fəryadla bağlı qaynar xəttdə ismarıc gəldi. Bizə çox zənglər gəlir. Hədsiz dərəcədə zənglər və mesajlar gəlir. Onu yazan kimdir? Həmin şəxs fəryad haqda nə bilir? Bir nömrədən durmadan bütün bu şeyləri bilən bir insan kimi hər şey yazılır. O fəryadı nədə qınadı? Birazdan bizimlə səndə. Və biz davam edirik. Yəqin ki, Məmməd bəyin qərarını biz. Zahur bəy, mən qərara gəlmişəm ki, əməliyyat eləyim. Bütün risklərə rəğmən. Bəli. Çünki mən əziyyət çəkirəm bu dərmanla hər dəfə iş. Dializə get, nə bilim, onu yucdurmağı da var. Hər bazar günü, ayda bir dəfə bazar günü gedirəm, onu yucduruam. Kateter deyirlər də buna, taxılıb bura, sinəyə. Çox əziyyət çəkirəm. Cavan oğlanam, istəyirəm, sağlam adam kimi yaşayayım da, normal yaşayayım. Belə olmur, bu yaşayışdır. Təklif edeyim sənə. Bacınız nə deyir? İnsültü. Gülbəniz xan. Yo, mən ruh sağalmışam. Mən keçən il insult tutanda danışa bilmirdim, heç gəzə bilmirdim. Danışa bilmirdim, bacımın adını deyə bilmirdim, düzgün deyə bilmirdim, tam deyə bilmirdim. Heç tanımırdın da. Əlbəttə, qardaşımın adını deyə bilmirdim, yoldaşımın adını, yoldaşımın adını iradədir, deyirəm Rukiya. Oca məndə belə çıxırdı. Adları yadını belə çıxırdı mən. Yəni, o qədər bir az müddət keçib ki, bunun geriyə qayıtmaq ehtimalı. Hə. Üçün bu cavan zavr məlim. Cavan olduğu üçün bir problem yaratmaz, mən bilər. O qədər biz ağır insultlu 65-70 yaşında, mən özüm ağır xəstələr əməliyyat elədim ki, yəni cavan olduğu üçün mən onun yerində olsaydım, mən də əməliyyata gedərdim. Aydındır. Gülbəniz xanım, siz nə düşünürsünüz? Mən də istəyərdim. Canı qutarsın o dializdən. Aydındır. Məmməd cavandı, sağlamdı, tez, məncə tez sağalar. Allahı bıraxaq, qubam Allaha. Allahın köməkliyi nə yaxşı olar əməliyyat. Biz bu həftə ərzində sizə böyrək vermək istəyən insanların hamısını uyğunluğa göndərəcəyik. Qan, toxuma, hamısı. Hələ bu böyrək köçürmə əməliyyatına getmək anlamına gəlmir. Birinci onlar yoxlanılacaq. Hələ iki nəfər də var, onları da göndərəcək. Hamısı yoxlanılsın, ən uyğun olanı seçiləcək. Bir daha burada müzakirə olunacaq. Bu cümə günü bir daha burada müzakirə olunacaq. Çünki Rəşad Çolan da gələcək. Bunun üstündə bir daha dayanacaq. Çünki bu elə belə əməliyyat deyil. Biz istəyirik ki, əsaslı şəkildə bu işin altına gedək. Fəryad, sizin məsələnizlə bağlı isə sabah Xəlil Həkim studiyada olacaq. Bizim dəyərli cərrahımız. Və geniş şəkildə bu məsələni burada müzakirə edəcəyik. Doğrudan da ürək ağrıcı bir məqamdır, Rəngiz xanım. Yəni, hamımızın ürək ağrıyır. Mən isə istəyirəm Təhminə xanım, Tahirə xanım. Tahirə xanım, bu qızların atası ilə bağlı çox müəmmalı bir məqam var ortada. Bəli. Ata gedir. Bəli. Evdə anası ilə çörək yeyirlər, anası diş ağrısından bağlı bir dərman içir, yatır, səhər tezdən durur ki, kişi yoxdur. Bəli. Kəndin içində. Bəli. Yox. Yaşadıqları evdə. Həyətlə. Yaşadıqları evdə yoxdur. Bəli. Üstündən 20 il keçir. Bəli. 20 ildən sonra deyildiyinə görə, bəli, sizin dediyinizə görə, bəli, bibilər, bacılar arasında, itkin düşən bəyin bacılar arasında mübahisə düşür. 5 bacı. Onlardan hansının arasında mübahisə düşür? Hamısının arasında. Onlar Rusiyanın müxtəlif düşür şəhərlərində yaşayırlar. Və onlardan biri söylüyür ki, biri digərinə deyəsən, səhv eləmirəmsə, nə söylüyür? Deməli, bacının biri kənddə yaşayır. Bəli. Bunların doğulduğu kənddə. Kiçik bacı Kırımda yaşayır. Bəli. Bunların nənələri rəhmətə gedəndən sonra bunların arasında mübahisə düşür. Aha. Bu mübahisə zəminində Kırımda olan bacı
kənddə yaşayan bacının qızına mesaj göndərir. Aha. Mesajda göndərir ki, bəs anavadilə özünü yaxşı aparsın. Aha. Mənlə işi olmasın. Aha. 20 ildir Rəqsanə ilə Əfsanəni atasız qoyub. Aha. Mən onun sirrini açaram. Deməli, kiçik bacı... Bəli, böyük bacının qızına... Böyük bacısının qızına. O mesaj dururmu sizdə? O mesaj bizdə yoxdur. Onlar özləri siliblər. Telefonda olub da, yəqin ki, bunu axtaranlar tapalım. Bunu sizə nə zaman dedilər? Bunu bir il bundan qabaq, yaz ayında. Yaz ayında? Keçən il, bəli. Kim söylədi bunu sizə? Həmin qız gəlib bu Rəqsanə ilə Rəvanənin anasının yanına telefonu götürüb mesaj içində olaraq gəlibdir. Əfsanə, mesajı oxudunuzmu siz? Axşamınız xeyir, bəli, mən oxumuşam. Sonra mesajda nə yazılmışdı, bir bəbir deyə bilərsiniz? Yazılmışdı ki, mamana denən həddini aşmasın, mamandan qaratelə, qaratel anamdır. Elə sözlər deyərəm ki, qaratel ananın üzünə heç vaxt ömür boyu baxmaz. İki uşağı sən anan yetim qoyub, belə şeylər. Deməli, yazılmış. Belə çıxır ki, bacı qardaşının itməsində səbəbkardır. Bəli, mübahisələr olandan sonra sirlər açılıb bir-bir. Ona çıxıb gedib evdən. Qardaş bacısının mı acığına çıxıb gedib? Arvadının yoxsa acığına. Yox. Xeyr. Yox. Buyurun. Yox. Deməli, 97-ci ilin avqustun 3-ündə olub bu hadisə. Aha. Bunların anasının dişi ağrıyıb. 3 gündür dişi ağrıyırmış. Bəli. Əfsanənin, Rəqsanənin olubdu 3 yaş yarım. Əfsanənin 1 yaş yarım yaşı. 3 ildir evlidirlər bunlar. Bəli. Bunun dişi ağrıyıb, ikisi həyətdə oturubdular. Bəli. Yemək yedikləri stolda da. Bu dişi dərman atandan sonra deyib ki, mən özümü pis hiss edirəm də yuxu gəlir mənə. Aha. Yoldaşı da papiros çəkirmiş. Kətdə sürücü işləyirmiş yoldaşı da Vaqif bəy. Hə, bu deyib ki, keçi at, mən də papirosumu çəkim gəlib deyib, evim yanı ilə bağ böyükdür, keçib arxa tərəfə. Aha. Bu qadın gəlib yatıb, yuxu aparıb da bunu ayılmayıb da. Bəli. Səhər ayılıb ki, yoldaşı yoxdur. Hə, düşüb aşağı. Deməli, iyul ayında da bunların böyük qardaşı Arif Rusiyada, Rostovda yaşayırdı. Oradan xəbər göndəriblər ki, bəs qardaşımız içir, ailəsi göndərib. Orada rus qızı ilə evli olubdur. 4 uşağı var. Deyib ki, qardaşımız içir, saxlaya bilmirəm, bacarmıram ondan, gəlin aparım. Buradakı ana ilə başqa bir bacı gedib onu Rostovdan gətiriblər kəndə. Aha. Amma müalicə elətdirməyiblər. Burada da içki aləqəsi olubdur da. Hər gün içirmiş haradan satan. Rəqsanə ilə Əfsanənin atası. Əmisi. Aha. Həmin gecə də bunlar burada oturanda, bu dərman atanda, bu atası papiros çəkən deyir, gördük işıqlar keçib, bunların evi aşağıda balaca evdir. Bunların evi 2 mərtəbəli dədə-babadan qalma köhnə evdir. Gördük ki, deyir, qaynım oradan bizə belə baxır. Necə baxır belə şübhəli. Bunların anası danışır bizə. Aha. Hə, deyir, mən keçdim, yatmışam, yoldaşım da keçib arxa tərəfə. Səhər ayıldım, yoldaşım yoxdur. Düşdüm həyətə, gördüm, yoxdur. Bizdə dükan qabağı deyirlər. Deyir, qastım ora ki, uşaqlardan soruşum, Vaqifi görmüşsünüz. Orada uşaqlardan soruşub, deyib ki, Vaqif yoxdur. O Vaqif. Axşam gördüyümdür. Bu Vaqif yoxdur. Yoxdur. Vaqif yoxdur. Gəlib evə, deyib ki, bəs evdə qaynənəsi də sağ olub. Bir bacısı da subay olub, Sveta, həmin Kırımda olan qız subay olub evdə. Deyib ki, bəs hanı Vaqif? Dəfələrlə istəmişsiniz ki, verilişə gələsiniz, amma bibilərini qoymayın. Mane olublar onlara. Bibilər mane olub. Deyib, getməyin. Sizin üçün ayıbdır. Nəyə gedirsiniz? 20 illik olan hadisədir. Olub da hadisə. Öldürülübdür, olubdur. Öldürülübdür? Kətdən çıxmayıbdır. Bəli, kətdən çıxmayıb sizin atabız. Kim öldürüb? İndi onlar atırlar Arifin üstünə. Arif kimdir? O, Rostovda olan oğlan. O da dekabrın 3-dən yoxa çıxanda, deməli, dekabr ayına kimi kətdə qalıb, dekabr ayında yola salım, gedibdir. Həm, bunlar... Deməli, dekabrın 3-də Rəqsanəgilin atası itir. Avqustun 3-də Rəqsanəgilin atası itir. Bəli, həmin gecə itib. Dekabrın 3-də... Yox, dekabrın 3-də... Avqustun 3-də itib. Dekabrda əmsi gedir. Avqustdan düz dekabra kimi kətdə qalıb. Kətdə qalıb. Dekabrda kətdən çıxıbdır. Gedib Rostova. Aha. Və hansı ki o içkili adam, hansı ki bacılar gedib Rostovdan götürüb gəlmişdilər. Bəli. O da dekabr ayında kətdən çıxır gedir. Bəli. Və daha gəlmir. Avqust olan hadisədən sonra bunlar bilməyiblər onu. Bəs yaxşı, bibilər deyir ki, ölüb. Deyir, ölüb. Yoxdur, kim? Kətdən çıxmayıb deyir, axtarmayın. Axtarmayın. Sizin atanız kətdən çıxmayıb, kətdədir. Və kətdədir, hardadır?
İndi bunlar həmin orada yarımçıq qaldı. Mesajı götürüb bunlar gediblər həmin kətdə yaşayan ananın yana, qız da gedib, həmin aha, qadının qızı da gedibdi. Aynurdadır. Deyib, mama, bu nə hadisədir? Deyir, olub da bu, 20 il qabaq olan hadisədir. Nə olub? Yəni ki, öldürülüb. Kim tərəfindən? Bu uşaqları yetim qoymuşsan da, bə sən niyə sirri açmamışsan? Deyir, mən sirri açsaydım, mən boşanardım gərək. Aha. Burada belə məqamlar var. Sonra həmin qadın deyir ki, avqustun 3-ü günü hadisə olub, 3-5-3 günü də, səhər-səhər tezdən qadın düşüb həyətə, görüb ki, Arif həyətdə oturub. Dizləri çömətmə deyirik də, biz belə aha, yerə özünü qoymamış şəkildə. Gözləri də qıpqırmızı əsir.